Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Sağlam Səhət efirdədir. Saatlarımız sağlam səhəti göstərir. Ümid edirəm ki, əhval-ruhiyyəniz yaxşıdır. Yavaş-yavaş həftənin ortalarına doğru gedirik. Yenə də bugün də 2 saatlıq dolu-dolu verilişlə qarşınızdayım. Mən Ulduz Bayram. Nələr olacaq, nələr? Əlbəttə ki, ənənələrimiz yerində olduğu kimi qalır. Yenə həkim qonağımız olacaq. Bugün dermatolog qonağımız olacaq və bizə göbələk xəstəliyindən danışacaq ki, bu xəstəlik iltihablı xəstəliklər arasında ən geniş yayılanıdır. Digər xəbərlərimiz ondan ibarət olacaq ki, gündəmə nəzər salacaq. İkinci saatda isə mənim maraqlı əməkdaşlarımızla birlikdə hazırladığımız sujetlərim olacaq, məlumatlarım olacaq. Əlbəttə ki, rubrikalarımız da öz yerində qalır. Əgər mənimlə birlikdə gündəmə nəzər salmaq istəyirsinizsə, ekrana yaxın durun, bir neçə dəqiqədən sonra gündəmə nəzər salacaq, ondan öncə gül dəstə gəlir. Ardınca biraz dünənə səyahət edəcəyik. Hava haqqında bu çox vacibdir. Hava haqqında məlumatı da aldıqdan sonra burada görüşəcəyik. Ona görə də başlayırıq. Çıx bayra, get başını doktora göstər. Başını doktora göstər. Aferin qoca, nə zirən kişidir? Sizcə neçə yaş olar? Olar da 75 yaşda. Gəl özündən soruşaq. Əmican, neçə yaşındasınız? Yaşa verərsən. 75 yaşda. Benim oğluma soruş. Bağışlayın. Neçə yaşınız var? Onlar da yine 78 haştat. Aho, hiç sözüm yoktur. Oğlun haştat yaşı olanda, bəs onun atası neçə yaşında olar? Təəccüblənməyin. Yaşı 100-dən yuxarı olan belə qocalar Azərbaycanda çoxdur. Məsələn, Azərbaycanın ən səfalı yerlərindən biri olan Dağlıq Qarabağ. Burada hər 100 min nəfərdən 144-ünün yaşı 100-dən yuxarıdır. Biri elə Nəsir Qasımov, 115 yaşı var. Burada Hüseyin Dadaşov və onun arvadı Əsmət yaşayır. Yaşıddırlar. İkisinin birlikdə 246 yaşı var. Onda bunların gümüş, qızıl toyları çoxdan keçib. Lap brilliant, platin toyları da keçib. Bəs sonra bundan oyanası mümkündür? Mümkündür. Hüseyin kişi ilə Əsmət 105 il bundan qabaq evləniblər. Bəs sizcə yaşı 150-dən yuxarı olanlara hansı toy eləmək lazımdır? Var. Şirin babanın məsələn 152 yaşı var. Ömrü boyu piyada gəzib. Bağ, dirlikdə işləməyi çox sevir. 144 il olar, əli həmişə işdədir.
Spazma Blok hava prognozunu takdim eder. Hava prognozunu Spazma Blok takdim etti. Öldüm başımın ağrısından. Dediler derman ancaq sizdədir. Götür it. Spazma blok. Səbəb nə olursa olsun, başınız ağrımasın. Bəli, dəyərli izləyicilərimiz, söz verdiyim kimi davam edirik. Yeni qoşulan hər kəsi ürəkdən salamlayıram və istəyirəm ki, artıq gündəmə nəzər salaq. Dünən Bakı dəymişdi bir-birinə. Baş verən yağışdan, belə deyərdim, hər kəs payını aldı. Təbii ki, Bakı küçələri də hazırda monitorda. Dünən yağışdan sonra Bakı küçələri adı altında paylaşımlar oldu sosial şəbəkələrdə. Hazırda həmin görüntüləri görürük. Əslində, Bakının həqiqətən vəziyyəti ağırdı bu görüntülərdə. Gördüyünüz kimi küçələrdən sel gedir, maşınlar əməli başı suyun altında qalıb. Hətta mən bir video gördüm, o videoda bir maşına əməli başlı su aparırdı, yəni sel şəklində. Hazırda görüntüləri izləyirik və qeyd eləmək istəyirəm ki, Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə 18-nə qədər, yəni 18 iyula qədər, bugünə qədər bu yağışlı hava davam edəcək deyirdilər. Elə də oldu, axşam da yağış yağıb, amma hazırda hava yaxşıdır. Bugünə görə hava gözəldir. Əslində, yağışdan sonra çıxan gün insana xoş əhval-ruhiyyə verir. Fırtınadan sonra çıxan günəş hər zaman gözəl olur. Bu, nəinki havalarda, elə həyatımızda da. Hər zaman yağışdan sonra, güclü yağışdan sonra günəş çıxır. Bunu da həyatımızda unutmayaq. Əgər sıxıntılı günlər keçirirsinizsə, fırtınalı günlər, bilin ki, ardınca mütləq gün gələcək, günəş çıxacaq. Bəli, hətta dünən mən veriliş vaxtı bir xəbər vermişdim ki, Sədərək Ticarət Mərkəzi suyun altında qalıb, o görüntülərimiz də olmalıdır. Hansı ki, görüntülərdə, videoda su bir neçə dükkan su altında qalıb və insanlar öz, belə deyərdim, üsulları ilə suyu təmizləməyə çalışırlar, boşaltmağa çalışırlar. Gördüyünüz həmin görüntülərdir bu Sədərəkdə. Əməlbaşı suyun altındadır hər yer. Belə kömçələrlə suyu boşaldırdılar hətta. Görürsünüz, hazırda əməlbaşı iş gedir.
acınacaqlı bir vəziyyətdir. Düşünürəm ki, bu yağışdan sonra, bu vəziyyətdən sonra tədbirlər görüləcək ki, növbət dəfə belə bir yağış olsa, bu cür vəziyyət yaranmasın. Qeyd edim ki, Bakıda düz 11 il əvvəl iyul ayında yağış yağıb. Bunu bilirdiniz. Deməli, uzun müddətli meteoroloji müşahidələrin təhlilinə əsasən, əvvəlki illərdə də iyul ayında Bakıda yağıntılı hava müşahidə olunub. Bu sözləri Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova deyib. Onun sözlərinə görə, 2012-ci ilin İyul ayının 16-sında Bakı güclü leysan yağıb. Sutka ərzində aylıq normadan 10 dəfə çox yağıntı qeydə alınıb. Hazırda ölkə ərazisində müşahidə edilən yağışlı hava şəraiti isə iyulun 18-də gündüz saatlarına dək davam edəcək. Bayaq da qeyd elədiyim kimi və 19-u və 20-sinə artıq yağmursuz hava şəraiti müşahidə olunacaq deyə qeyd ediblər. Yəni artıq yağışdan qurtulduq deyərdim. Digər xəbərlə davam edək. Digər xəbərimiz günəşdə güclü partlayış baş verməsi ilə bağlıdır. Dünən bu xəbər yayıldı. Deməli, bazar günü, iyulun 16-sında günəşdə 3 güclü partlayış baş verib. Onlardan birincisi Bakı vaxtı ilə təqribən 10:26-da baş verib. Bu da 14 dəqiqə çəkib. Və nəticədə yer kürəsində qısa dalğalı radio rabitədə pozuntular qeydə alınıb. Bu barədə Rusiyanın tətbiqi Geofizika İnstitutundan bildirilir ki, ikinci partlayış saat 17:08-də qeydə alınıb və təxminən 15 dəqiqə davam edib. Və mütəxəssislər üçüncü partlayışı saat 19:46-da qeydə alıblar və onun müddətdə təxminən 28 dəqiqə olub. Hər üç partlayış M sinifli olub və məlumata görə ssenari yenə də təkrarlana bilər. Və bugün də X sinifli partlayışlar proqnozlaşdırılır və yerdə rabitədə müəyyən nasazlıqlar qeydə alına bilər. Təbii ki, bu cür dəyişiklikləri biz bilmirik. Bunu üstündə işləyənlər, alimlər orada qeydə alırlar və bizə də bildirirlər. İnşallah ki, bunun heç bir yan təsiri olmaz yer üçün. Davam edək. Pandemiya başlayandan bugünə dək Azərbaycana 18,1 milyon doza vaksin gətirilib. Bunu Təbibin Strateji Təhlil və İnkişaf Departamentinin Strategiya və Layihələr Şöbəsinin müdiri Fəqan Həsənzadə qeyd edib. O xatırladıb ki, pandemiya müddətində təbib tabeliyində olan tibb müəssisələrində yüksək keyfiyyətli avadanlıqla təmin olunan laboratoriyaları fəaliyyətə başlayıb. Koronavirusla mübarizə üzrə səfərbər edilmiş 46 tibb müəssisəsindən 43-ü təbib tabeli tibb müəssisəsi olub. Ümumilikdə ölkədə 300-dən çox məntəqədə vaksinasiya işi təşkil edilib və ölkəyə 18,1 milyon doza vaksin gətirilib. O bildirib ki, xəstəliyin gedişatı ağır hesab edilməyən vətəndaşların ev şəraitində poliklinikaların sahə həkimlərinin gündəlik nəzarəti əsasında müalicə almaları təşkil edilib və Bakı şəhərində bu tipli nəzarət funksiyasına 87 poliklinikanın xidmət ərazisini əhatə edən 41 məntəqə yaradılıb deyə əlavə edib. Davam edək. Növbəti xəbərimiz, ekranda da görürsünüz Vüqar Qurbanovu. Deməli, ölkə üzrə toksikoloji və allergoloji xidmətin təkmilləşdirilməsi ilə bağlı fəaliyyət planı hazırlanıb. Və bunu təbibin icraçı direktoru Vüqar Qurbanov qeyd edib. Onun sözlərinə görə, Bakı şəhəri və 8 bölgədə bu sahədə çalışan həkim mütəxəssislərin təlimləndirilməsi icra edilib və silsilə tədbirlər həyata keçirilib. Təbib sədri onu da qeyd edib ki, tibbi şuralar haqqında əsasnamə hazırlanıb və bütün tibb müəssisələrində tibbi şuralar yaradılıb. Elə yenə də təbiblə davam eləyək tibb xəbərlərimizə. Azərbaycanda şəkərli diabet xəstələrinin sayı açıqlanıb. Qeyd edeyim ki, bu ilin 6 ay ərzində ölkə üzrə 53 hemodializ mərkəzində 3896 xəstə hemodializ seansları və müvafiq dərman preparatları ilə təmin olunur. Yenə bunu təbibin icraçı direktoru Vüqar Qurbanov deyib və o qeyd edib ki, şəkərli diabet, xroniki böyrək çatışmazlığı, hemofiliya xəstəliyi, dağınıq skleroz xəstəliyi üzrə dövlət proqramlarının icrası ilə əlaqəli fəaliyyət başlayıb və hazırda şəkərli diabet xəstəliyi registrində 284.656 xəstə qeydiyyatdadır. Onlar dövlət proqramı çərçivəsində müvafiq tibb xidməti ilə və mərkəzləşdirilmiş qaydada verilən dərman preparatları ilə təmin olunurlar. Bu ilin 6 ayında 4839 yeni xəstə isə qeydiyyata alınıb. Və Vüqar Qurbanov bildirib ki, dağınıq skleroz xəstələrinin registrində olan xəstələrin sayı 2001-dir. Onlardan 675 xəstə
Beta interferon, yəni Avonex, 300 xəstə isə mitoksantron preparatı ilə təmin olunur. Bu ilin yanvar-iyun ayları ərzində 34 yeni xəstə qeydiyyata alınıb. Bəli, davam edirik və növbəti xəbərimiz ötən gün sosial şəbəkələrdə yayılan bir video görüntü ilə bağlıdır. Bir az yaşlının quduzlaşması ilə bağlı görüntülər gördük. Həmin görüntülərdə hər kəs bir fikir söylədi. Hazırda görüntüləri ekranda izləyirik. Və deyilənə görə, deməli, məlumata görə az yaşlını küçədə it dişləyib. Bundan sonra onda quduzluq əlamətləri müşahidə edilib. Hazırda bu görüntülər Sumqayıt şəhər uşaq xəstəxanasında qeydə alınıb və az yaşlı dərhal xəstəxanaya yerləşdirilib. Təbibdən hadisəyə münasibət bildirilməmişdi. Nəhayət itdişləyən uşağın ata-anasının narazılıqlarından sonra təbib münasibət bildirdi və sosial şəbəkələrdə yayılan video ilə bağlı qurumdan qeyd edilib ki, Balakən qeydiyyatında olan Sumqayıtda məskunlaşan 2016-cı il təvəllüdlü Mir Qafarov Tunar Kənanoğlu ailə üzvləri ilə birlikdə 8 il 2023-cü il tarixində ağır vəziyyətdə təbibin tabeliyindəki Sumqayıt Tibb Mərkəzinin uşaq xəstəxanasına daxil olub. Ailə üzvlərinin sözlərinə görə, onu it dişləyib. Baş, qol və kürək nahiyələrindən xəsarətlər alan Tunar Mirqafarova ilkin tibbi yardım göstərilib, cərrahi əməliyyatlar həyata keçirilib. Eyni zamanda onu quduzluq əleyhinə antiraptik vaksini vurulub, hazırda tibb müəssisəsinin müvafiq şöbəsində pasiyentin müalicəsi davam etdirilir, vəziyyəti stabildir deyə məlumat verilib. Sonradan video paylaşımında uşağın əslində normal vəziyyətdə olduğunu da gördük. Bu videoda uşaq niyə özünü belə aparır, mən də həqiqətən anlamadım. Sonradan yazanlar oldu ki, bu görüntülər qurmadı. Hətta bloger Salih Nəsirovun paylaşımlarında heyvansevərlərin mən orada reaksiyasını gördüm. Çünki şəkillər paylaşılmışdı ki, mən o şəkilləri burada göstərməyə uyğun hesab eləmədim. Çünki biraz görüntülər həssas insanlar üçün düzgün olmazdı ona görə. Amma görüntülərdə uşağın dişləməsi ilə yaranmış görüntü kimi göstərilən bir, yəni atasının başı yarılmış deməli başdı. Yəni bu dişləmə kimi görünmürdü. Orada da insanlar yazmışdılar ki, bu it dişləməsi deyil, bu quduzluq deyil. Nəsə başqa bir hadisə baş verib bunu quduzluq kimi qələmə verirlər falan demişdilər. Buna görə çox sözlər deyildi. Sonra isə təbibdən açıqlama gəldiyi zaman artıq bunun həqiqətən həqiqət olduğunu bildik. Uşağın vəziyyəti normaldır. Normal şəkildə danışır, suallara cavab verirdi. Artıq evə də buraxılıb, vəziyyət yaxşıdır deyə qeyd elədilər. Biz də dəfələrlə verilişimizdə, elə STV xəbərinin sujetlərində də bu mövzuya toxunmuşuq. Hətta həkimlər qonaq olduğu zaman da bu mövzuya toxunmuşuq. Könüllə söhbət etdiyimiz zaman da quduzluqla bağlı həqiqətən ehtiyatlı olmaq lazımdır. Keçən dəfə verilişimizdə sujetdə heyvanlardan keçən infeksiyon xəstəliklər barədə danışarkən sujetimizdə quduzluqla bağlı nüansa da toxunuldu. Əgər Səhiyyə TV-ni hər zaman izləsəniz, bu cür məlumatları daha çox ala bilərsiniz, maariflənə bilərsiniz, bu cür vəziyyətdə nə etməli olduğunuzu bilərsiniz. Davam edək. Deməli, Azərbaycanda pasientlərin həkimləri gözləmə müddəti çox azdır. Bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin baş məsləhətçisi Leyla Lətifova deyib. Lətifova qeyd edib ki, dövlət tibb müəssisələrində həkimlər 6 saat çalışır. O bildirib ki, tibbi müayənənin növündən və xüsusiyyətlərindən asılı olaraq iş günü həddi 15-35 pasient arasında dəyişir. Lətifova vurğulayıb ki, Azərbaycanda pasientlərin həkimləri gözləmə müddəti çox azdır. Avropa ölkələrində pasientlər hətta həkimləri 30 günə qədər gözləyirlər. Ona görə də ölkəmizdəki gözləmə müddəti qənaət bəxşdir. Həkimlərimiz orta hesablan hər pasientə ən az 12-15 dəqiqə vaxt ayırır. Düşünürəm ki, bu açıqlamaya səbəb insanların çox növbə gözləyərək narazılıq etmələrinə görədir bu açıqlama və qeyd edib ki, heç kəs növbədə o qədər çox gözləmir. Yəqin ki, bəzi yerlərdə növbə çox olur, bəzi yerlərdə az olur və bunu da düşünürəm ki, narazılıqlar hər zaman, hər yerdə var, yenə də olacaq, davam edəcək. Yəqin ki, bundan bağlı da bir tədbir görərlər, nəinki təkcə açıqlama verməklə yanaşı, həmçinin tədbirdə görürlər. Davam edək, növbəti xəbərimiz Bakıda və Tovuzda heyvan kəsimi məntəqələrində nöqsanlar aşkarlanıb deyədi. Bildiyiniz kimi, Azərbaycan qida təhlükəsizliyi hər zaman
öz işindədir və araşdırmalara davam edir, tədbirlər aparmağa davam edir. Deməli, Bakı və Tovuzda 5 heyvan kəsimi və ət satışı məntəqəsində nöqsanlar aşkarlanıb. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Bildirilib ki, agentlik əməkdaşları tərəfindən Respublika üzrə fəaliyyət göstərən heyvan kəsimi və ət satışı məntəqələrində aparılan monitorinqlər zamanı Bakı şəhərində və Tovuz rayonunda bir sıra nöqsanlar aşkar edilib. Aşkarlanmış uyğunsuzluqlarla əlaqədar 5 heyvan kəsimi və ət satışı məntəqəsi ilə bağlı inzibati tədbir görülüb və bir daha qanunsuz heyvan kəsimi fəaliyyətində məşğul olan şəxsləri qanunvericiliyin tələblərinə əməl etməyə və qanunazidd fəaliyyətdən yayınmağa çağırıb Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi. Bəli, mən buna sevinirəm həqiqətən. Çünki heyvan kəsimi məntəqələrində düşünürəm ki, gigiyena qaydalarına əməl edən məntəqələr çox azdır. Ona görə bu cür yoxlanışların daha çox olmağını mən həqiqətən olmağına çox sevinirəm və düşünürəm ki, bu cür tədbirlər çox olsa, onda insanlar ən azından məsuliyyət bir yana qorxduqları üçün qorxudan təmiz saxlayarlar, işlərini təmiz görərlər, qanuna uyğun görərlər ki, bu cür hadisələr də olmaz. Çünki oradan hər kəs ət alır, evinə ət apalır. O ətlər xəstəlikli olsa, əlbəttə ki, xəstəliklər yayılacaq. Biz də Səhiyyə Televiziyası olaraq təbii ki, buna qarşıyıq və hər zaman tamaşaçılarımızı maarifləndirərək az da olsa sizin sağlamlığınıza bizim də bir qatqımız olsun deyə çalışırıq. Davam edək, maraqlı bir videomuz gələcək indi. Deməli, dünən elə bayaq qeyd elədim kimi blogger Salih Nəsirovun səhifəsində gəzinərkən qarşıma bir pozitiv bir video çıxdı. İstədim ki, onu sizinlə paylaşım. Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli uşaqlara yol hərəkət qaydalarını öyrədir. İstəyərdim videomuz gəlsin, həmin videonu səsli şəkildə izləyək. Yəqin ki, video hələ hazır deyil, hazırlanır, onda mən digər xəbərə keçid alım. Davam edək. Azərbaycana turist axını 44% artıb. Hər zaman turist axını ilə bağlı, belə deyərdim, sevinirik, bununla bağlı xəbərlər paylaşırıq. Yenə də sevincək olaraq bu xəbəri sizə çatdırıram. Çünki turistlər nə qədər çox olmasa, o qədər çox Azərbaycanda işlətmə sahiblərinin işini daha yaxşı getməyinə, daha çox ölkənin qazanmağına gətirib çıxarır. Bu ilin birinci yarısında Azərbaycana 181 ölkədən 918,8 min və yaxud ötən ilin eyni dövrü ilə müqayisədə 43,9% çox əcnəbi və vətəndaşlığı olmayan şəxs gəlib. Ölkəmizə gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin 68,8% hava, 29,8% dəmir yol və avtomobil, 1,4% isə dəniz nəqliyyatından istifadə edib. Düşünürəm ki, bu cür turistlərin çox olmasının səbəbi, bir də Avropada məsələn gələn turistlərin çox olmasının səbəbi Formula 1 yarışları kimi yarışların keçirilməsidir. Bu onların belə deyərdim, Bakını tanımaqlarına, ölkəmizi tanımaqlarına və buranın nə qədər gözəl olduğunu görməklərinə, gedib orada öz yaxınlarına, tanışlarına söyləməklərinə səbəb olur və turistlər bu şəkildə ölkəmizə axın edirlər. Videomuz hazırdır deyəsən. Hə, hazırdır. Onda izləyək videonu. Məlumə və gələn zamanı var üzərində bu şeylərə öyrətsinlər. Velosipedlə əgər piyada keçidindən keçirsinizsə, velosipeddən düşmək lazımdır. Velosipedlə birlikdə keçmək, velosipedlə piyada keçidin üzərində hərəkət eləmək olmaz. Bu təhlükəlidir. Bu da fikir, fikrin dəyişib polis olmaq istəyir. Və salam. Bir nəfər əməkdaşdır, yenə əməkdaşdır. Amma söz verir, ki, siz fikri dəyişmir. Və salam, söz verir. Bu da polis olmaq istəyir. Ay Allah. Qız da ben polis olmaq istəyən yoxdur. Yox, yox. Var, var, iki nəfər istəyir. Ay Allah, ay Allah. Uşaqlar, indi gedirik oynamağa. Getdik oynamağa. Gəlin. Abiyə, abiyə gəl. Əsmərə getdi. Oynamaq deyən kimi ya qaynar yaddan çıxdı. Diqqətlə gəl, yavaş ol. Gəl. Gəl. Bax, piyada keçdiyin yanını keçəndən elə uzaqlaşıb keçmək olmaz. Bir əlimizdən tutmaq olar, amma diqqətlə. Sən də gəl. Bu da bir
Üzümüzde gülüş yaradan bu görüntülere göre biz Salih Nesrova teşekkür ederiz. Hakikaten videoda gördüğünüz insan Devlet Yol Polisi İdaresi'nin baş inspektörü polis mayoru Araz Əsgərliydi. Alqışa layık bir düşünürüm ki, hərəkət uşaqlarla bu cür vaxt geçirmek ve onlara qaydaları bu şekilde bir polisin söylemeyi onların yadaşında qaydaların daha çok kalmağına sebep olar. Baxmayaraq ki orada böyle bir cümle işletti. Ha, oyunu eşitdiniz, qaydalar yadınızdan çıxdı. Təbii ki onlar uşaqdılar, ama yine de bu onların xatirində güzel bir xatirə olarak kalacak. Bu cür videoların çok olmasını, üzümüzde bu cür gülüş yaratmasını istəyərək növbəti xəbərə keçid almaq istəyirəm. Növbəti xəbərimiz biraz bəd bir xəbərdir. Bayaq turistlerin ölkəmizə axın etməsindən danışdım. Onlardan biri çox təəssüf ki, Bakıda dincələrkən Bilgəh qəsəbəsində, Sabuç rayonunun Bilgəh qəsəbəsində Rus vətəndaşı, turist olarak Azərbaycana gələn Rus vətəndaşı boğularaq ölüb. Qeyd edeyim ki, 44 yaşlı vətəndaş, Rus vətəndaşı deməli, içməlikdə üzərkən suda batıb və tanışı bir xanım və onun oğluyla gəlibmiş ölkəyə. Üçü də dənizdə olublar və təəssüf ki, onu xilas etmək mümkün olmayıb və dənizdə batıb. Bu cür xəbərləri yay fəslində tez-tez eşidirik. Sosial mediada paylaşımlar olur, xəbərlərdə hər zaman biz də çox təəssüf hissi ilə çatdırırıq və bu cür xəbərlər, bu cür belə deyəlim, hadisələr olmasın deyə nə qədər insanları marifləndirməyə çalışsaq da, insanların tədbir görməməsi, daha belə deyərdim, məsuliyyətsiz yanaşması öz həyatlarına qarşı bu cür xəbərləri çox edir. Bax, yaxın günlərdə küləkdi, hava şəraiti pis idi, amma mən yenə videolarda görürdüm ki, bu havada belə yenə də dənizə gedib, dənizdə üzməyə, çimməyə çalışan insanların videoları var idi ki, hansı ki onlar üzmürdülər. Yəni, bu istirahət deyildi, bu nə idi? Həqiqətən düşünürəm ki, şuursuz surətdə insanın intihar etməsi belə demək olar buna. Davam edək. Həqiqətən düşünürəm ki, bu gündəmə nəzər hissəsini tamaşaçılarımız çox sevirlər. Mən çox sevirəm sizinlə xəbərləri paylaşmağı və vaxtın necə gəlib, necə keçdiyini həqiqətən bilmirəm. Təbii ki, bayaq qeyd etdiyim kimi, ikinci yarım saatimizdə həkim qonağımız burada olacaq demişdim və mövzunu bir daha xatırlatmaq istəyirəm. Mövzumuz göbələk xəstəliyidir. Təbii ki, qonağımız Bioloji Tababət Klinikasından Çinarə Quliyevadır, dermatolog və bu mövzu barədə bizə göbələk xəstəlikləri barədə bizi marifləndirəcək. Ona görə də siz heç bir yerə ayrılmırsınız. Mən ayrılıram ki, birazdan burada olum və qonağımızla sizi salamlayım. Salam. Nədir? Dəli olmuşsan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən Özgənin arvadıyam, başa düşürsən Özgənin. Nazan Dora Burhazqov. Məni niyə gözləmədi? 3 il gözlədim səni. Mən sonra deyirim, davadan sonra. Davadan sonra da gözlədim. Hamı qayıtdı, gəldi. Sağlamı da, şikəsti də bir səndən savayı. Adamı nə qədər gözləyərlər. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram. İndi nə mənası var? 1 ildir ki, dava qutarıb. Gələ bilmədim. Niyə hamı gələ bildi, sən yox? Tutmuşdular məni. Ayın 9-unda nemizlər həslim olan kimi. Silahı verdim uşaqlara, istədim gəlin Bakıya. Yolda tutdular məni, verdilər tribunala. Prikazsız qayıtmaq olmazdı mənsə. Daha dözə bilmirdim. Sən gərək ayrılasan ondan. Necə yəni ayrılasın? Sən hiç fikirləşirsən, nə danışırsan? Biz səndən axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davada öyrənmisən? Biz orada can qoyanda onlar burada bizim nişanlarımıza yiyələniblər. Mən özüm ona ərə getmişəm. Niyə?
Spazma Blok hava prognozunu təqdim edir. Hava prognozunu Spazma Blok təqdim etdi. Gəlmisən? Öldüm başımın ağrısından. Dedilər dərman ancaq sizdədir. Götür it. Spazma blok. Səbəb nə olursa olsun, başınız ağrımasın. Bəli, qısa bir aradan sonra yenidən buradayam və yalnız deyiləm. Hər zaman olduğu kimi qonağımız Bioloji Təbabət Klinikasından dermatoloq Çinarə Quliyevadır. Xoş gəlmişsiniz Çinarə xanım. Və mövzumuz da bayaq da qeyd elədiyim kimi göbələk xəstəliyidir. Əziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında, nəinki Bakıda, Bioloji Təbabət Klinikasının həmçinin Göyçayda, Masalda və Sumqayıtda filialları mövcuddur. Bakıya gələ bilməyən izləyicilərimiz bu klinikalara rahatlıqla, könül rahatlığı ilə gedə bilərlər. Çünki Bakıdakı bütün şərait elə bölgələrdəki klinikalarda da mövcuddur və yüksək xidmətlə sizi gözləyirlər. Mütləq yaxınlaşa bilərsiniz. Ekranda da əlaqə nömrələrini görürsünüz, sosial media ünvanlarını da görürsünüz. Bioloji Təbabət Klinikasının özünüz üçün qeyd edə bilərsiniz və yaxınlaşa bilərsiniz. Biz isə istəyirəm ki, artıq başlayaq. Başlamamışdan öncə mən həkimimiz barədə qısa bir məlumatım var, onu nəzərinizə çatdırım. 2013-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib, daha sonra Həkimlərin Təkmilləşməsi İnstitutunun Dermatovenerologiya kafedrasında təhsilini davam etdirərək həkim dermatovenerolog ixtisasına yiyələnib. Çinarə doktor İzmirin Ege Universitetində də həmin ixtisas üzrə kurs keçib və dəfələrlə yerli və beynəlxalq konferanslarda iştirak edərək müvafiq sertifikatlar alıb. Bütün növ dəri xəstəliklərinin, o cümlədən psoriaz, qırmızı yassı dəmirov, akne xəstəliklərinin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Bir daha xoş gəlmişsiniz Çinarə xanım. Çox sağ olun, təşəkkür edirəm. Və bugünkü mövzumuz göbələk xəstəliyi. Mən bildiyim qədərilə insanlar arasında bu yayılan xəstəliklər arasında iltihablı xəstəliklərdən sonraki yerə belə qoya bilərik göbələk xəstəliyinə. Mən istəyərdim əvvəlcə siz əsas yarama səbəbləri və yoluxma yollarından danışasınız. Göbələk yoluxucu xəstəlikdir. Yəni hər hansı bir göbələklə xəstə insandan və bəzən heyvanlardan bizə yoluxa bilər. Sağlam əhalidə, yəni yanaşı olaraq heç bir xəstəliyi olmayan insanlarda da bu xəstəlik üzə çıxa bilər. Əsas səbəbləri nədir? Narahat ayaqqabı. Məsələn, narahat ayaqqabı geyinən insanlarda travmalar olur, sıxır ayaqqabı və hər travma bir keçid qapısıdır göbələk infeksiyası üçün və oradan yoluxa bilər. Dırnaq göbələklər, məsələn, indi yay fəslidir, hər kəs açıq ayaqqabı geyinir, amma bəzi bu xəstələr utanırlar, çəkinirlər. Çünki görüntü çox pis görünür, rəng dəyişikliyi olur, qalınlaşma olur, hətta bəzən o dərəcədə olur ki, dırnaqları tuta bilmir həm pasientlər, çox qalınlaşma olur. Bu xəstəliyi yoluxmamaq üçün birinci gigiyena qaydalarına riayət eləmək lazımdır. Başqa insanın ayaqqabısını geyinməmək lazımdır. Hovuzlarda şəxsi ayaqqabı ilə getmək lazımdır. İnsan öz dəstindən istifadə eləməlidir. Manikür, pedikürə gedəndə, məsələn, salonlardan da bəzən keçir. Mütləq öz alətlərinizi aparırsınız ya da ki, getdiyiniz salonun təmizliyinə fikir verirsiniz. Yəni, onlar sterilizasiya etsinlər öz aparatlarını. Buna mütləq fikir vermək lazımdır. Bu yolla yoluxa bilər insanlara.
Mən sadəcə qaşınma əlaməti olduğunu bilirəm xəstəliyin. Başqa hansı əlamətləri var? Göbələk əgər dəridədirsə, özünə uyğun belə xüsusi, görən kimi ilk ağla gələn göbələk olduğu ağlına gələn bir şəkil yaradır. Halqalar daxilində nişan kimi hissələr olur. Belə ola bilər dəridə. Qaşınma mütləq verir, qızarma verir, qabıqlanma verir. Dırnaqda rəng dəyişikliyi verir. Sarıdan, qəhvəyidən tutmuş yaşıl bəzən olur, bəzən ağ rəngdə olur. Fərqli rənglər verir. Dırnaq qalınlaşması verir. Ovulmasını verir dırnağın. Çox kövrək olur bu zaman dırnaqlar. Baxmayaraq ki, sərtləşiblər, ümumilikdə qalınlaşıblar, amma toxunduqca dırnaq ovulur. Bu əlamətlərlə göbələyi ilk olaraq düşünmək olar. Ümumiyyətlə, göbələk xəstəliklərinin hansı növləri mövcud? Bildiyim qədərilə növləri çoxdur. Çox növlər var, bəli. Trixofitumlar var, kandidalar var və s. Növləri çoxdur. Müəyyən qruplar var ki, onlar daha çox zədələyirlər dırnağı. Amma nadir yayılmışlar da var. Fərqli növləri ola bilər. Amma müalicəsində demək olar ki, hər biri eyni üsulla müalicə olunur. Göbələk əleyhinə dərmanlarla müalicə olunur. Mən qeyd eləmək istəyirəm tamaşaçılarımız üçün. Çinarə həkim həftənin bazar ertələri bioloji təbabət klinikasının masallı filiyanda pasiyentləri qəbul edir və 6-cı günlərdə Göyçay bioloji təbabət klinikasında olur. Və Göyçayda və masallı ətraf bölgələrdə masalda yaşayan izləyicilərimiz həftənin bazar ertələri masallı filiyalına, 6-cı günlərdə isə Göyçay bioloji təbabət klinikasına Çinarə doktorun qəbuluna yazıla bilərlər. Davam edək. Mən istəyərdim ki, bu xəstəliyin, göbələk xəstəliyinin immun sistemi ilə əlaqəsi olduğu üçün, bilir ki, immun sistemi zəif olan insanlarda daha çox inkişaf edir. Yanaşı xəstəliklərlə də mən düşünürəm ki, əlaqəsi var. Hansı xəstəliklərlə məsələn əlaqəsi, hansı xəstələrdə daha çox ola bilər? İlk növbədə şəkər xəstələri buna fikir verməlidir. Çünki şəkər xəstələrinin periferik qan dövranı, yəni ayaqlara, barmaq uclarına qan yaxşı işləmir. Onlarda müəyyən vaxtdan sonra şəkər regulyə olunmadıqda, yəni daimi qanda yüksək olduqda, həmin xırda xüsusən damarlardan başlayaraq divar tamlığını pozur bu damarların. Bu damarların yaxşı qidalandıra bilmir demək barmaq uclarını. Ona görə də ora tez-tez yaralar olur xırda-xırda. Olan və ya müəyyən bir kəsik oldusa bu gec sağalır və ora göbələyin düşmə ihtimalı daha böyükdür. Nəinki normal sağlam insanda. Daha sonra immun çatışmazlığı olan insanlarda çox tez yaranır və tez də inkişaf edir, sürətli gedir. HIV-li pasiyentlərdə məsələn çox ağır göbələk olur, çünki onların immun sistemi mübarizə apara bilmir. Belə insanlar xüsusi fikir verməlidirlər. Yəni, belə insanların müalicəsi də daha çox diqqət tələb eləyir həkimdən və pasiyentin özündən də eyni dərəcədə. Ümumiyyətlə, bu xəstəlik tam sağalır? Göbələk, bəli, tam sağalır, lakin biraz vaxt lazımdır. Nəyə görə vaxt lazımdır? İnsanın sağlam dırnağı, məsələn, əl dırnaqları tam dibindən ucuna qədər uzanmaq üçün ən az 6 ay vaxt lazımdır. Ayaq dırnaqlarında isə bu 9 aydan başlayır. Üstəlik, yaş artdıqca, məsələn, körpə uşaqlarda bilmən fikir verirsə, dırnaqları çox tez uzanır. Bəli. Yaş artdıqca bu dırnaq uzanması ləngiyir və buna görə də tam sağlam dırnaq çıxana qədər müalicə olunmalıdır. Əgər o dırnağın ucunda hər hansı bir göbələyin mitselisi, sporası qalacaqsa, o yenidən inkişaf eləyəcək. Yəni, bütün müalicə hədər olacaq. Ona görə mütləq 6 aydan başlayaraq müalicəsi davam etməlidir. Hətta tam sağalandan sonra laklar olur dırnaq göbələyi ilə. Onlardan bir müddət pasiyentə deyir ki, istifadə edin, sizin qorusun. Arada bir, yəni düşən infeksiyaları sizin göbələklərə bir bədən reaksiya verə bilsin. Mən müalicədən sonraki dövrü haqqında sual verəcəm, amma əvvəlcə istəyərdim ki, müalicəsi barəsində geniş məlumat verəsiniz. Müalicəsi ilk öncə göbələyi əleyhinə preparatlarlandır. Fərqli üsullar var əslində, aparatla var, preparatlarla, daxilə qəbul olunan dərmanlarla var və xaricə kremlər, mazlar, spreylər formasında var. Bu xaricə çəkilən bu vasitələr elə də effektiv deyil. Zəif hallarda əgər pasiyent başlayan kimi düzgün eləsə, kömək edəcək. Amma artıq yayılmış, dırnaq qalınlaşıbsa,
artıq dərin qatlara heç bu preparat gedib çatmayacaq və istənilən lazımı konsentrasiyanı əldə eləməyəcəyik. Ona görə daha zəif qalır. Daxilə göbələyinə dərmanlardan istifadə etmək lazımdır. Bunu da mütləq şəkildə həkim təyin etməlidir. Və üstəlik göbələklə bunu da qeyd edeyim, səhv salına bilən xəstəliklər də var. Yəni insan öz-özünə bəzən gedirlər aptekdən göbələyinə dərman alırlar, istifadə edirlər, amma heç orada göbələk yoxdur. Məsələn, psoriazın dırnaq forması var, çox oxşuyur. Onu bir dermatovenerolog təyin edə bilər ki, yox sizdə psoriazdır ya dırnaq göbələyidir. Və buna xüsusi laborator analizlər var. Biz dırnaqdan müəyyən qaşıntı və ya dəridən götürürük və o mikroskop altında həmin o göbələklər tapılmalıdır. Yəni, difdiagnostika olunmalıdır, fərqli xəstəliklər ola bilər. Ona görə ilk növbədə həkim təyin etməlidir, bunu diaqnozu qoymalıdır. Daxilə qəbul olunan göbələk əhəlinə dərmanlar isə biraz ağır dərmanlardır, elə yüngül dərmanlar deyil. Bəzən qaraciyərə biraz ağır yük verə bilir və s. Ona görə mütləq həkim nəzarətində olmalıdır. Ayda bir dəfə analizlərə gəlməlidir, yoxlanmalıdır. Dərmanın dozası artırıla bilər və ya azaldıla bilər. Buna görə həkim təyin etməlidir bu dərmanları. Bundan əlavə mən öz fərqimizi demək istəyirəm, bioloji təbabət olaraq, inteqrativ tip olaraq. Biz daha çox bu göbələyi orada məhv etməkdən də əlavə bədənin ümumi müqavimətini artırırıq. Buna görə ki, yeni göbələk infeksiyası yeni düşməsin. Çünki yoluxma ehtimalı çox yüksəkdir. Əgər bu adamın immun sistemi zəifdirsə, sonrasında yenə də düşə bilər. Yenə də düşəcək, yenə eyni əziyyəti çəkəcək. Ona görə immun sistemini gücləndirmək lazımdır. İmmun sistemini gücləndirmək lazımdır. Bədənin ümumi vəziyyəti halını yaxşılaşdırmaq lazımdır. Müəyyən əgər mikroelementlər çatmırsa, vitaminlər çatmırsa, bunlar bərpa olunmalıdır. Xəstəyə bundan əlavə, məsələn, dieta terapiya təyin olunur. Nəyə görə? Göbələklərin sevdiyi bir qida növü var, şəkər, karbohidrat. Yəni, insanda əgər bu göbələk varsa, şəkəri azaltmalıdır, karbohidratı, çörəyi, unu azaltmalıdır. Çünki bunlar hamısı həmin göbələkləri qidalandırır, həmin göbələkləri qidalandırır və daha çox artır bədəndə, daha çox məruz qalır, dırnaqlarda qalınlaşma gedir, dəridə daha çox səpkilər artır, kəpəklənmə olur. Ona görə də bunlara fikir vermək lazımdır. Biz bu yöndə müalicəmizi edirik. Ha, yəni ki, qidalanmanın çox önəmli rolu var. Bəli. Mən ümumiyyətlə fikir verəm ki, bütün xəstəliklərdə demək olar ki, qidalanmanın önəmli rolu var. Bu immun sistemini gücləndirmədə inteqrativ təbabətin özünə məxsus belə deyərdim, müalicə üsulları ilə immun sistemi mən düşünürəm ki, çox yaxşı bir şəkildə artırmaq mümkündür və immun sistemi gücləndikdən sonra da xəstəliyin sağalma müddəti də qısalar. Bəli, daha tez sağalır, daha tez sağalır, daha dayanıqlı sağalma gedir. Yəni remissiyanı biz uzun müddətli alırıq. Bəzən ömürlük bu yenə də qayıtmır. Yəni nə qədər dərindən müalicə geçsə, nə qədər əsaslı olsa müalicəmiz, sadəcə üstdən yox, kosmetik yoxdur, əsaslı olsa, o qədər uzun müddətli gedəcək bu. İmmun sistemini gücləndirmək üçün nələr edirsiniz? İmmun sistemini gücləndirmək üçün xəstənin ilk öncə harada çatışmazlığı var, hansı formadadır, bunlar təyin olunur, müəyyən analizlər verilir və buna uyğun xüsusi bədənə ziyan verməyən preparatlar təyin olunur. Bəli, davam edək. Yəni, bu müalicəsindən danışdıq, immun sistemindən sonrasında immun sistemini gücləndirmədən də danışdıq. Amma yenə də müalicədən sonra bu adamın immun sisteminin güclənməsi prosesi də gedir. Daha başqa nələrə diqqət eləməlidir, məsələn, yoluxmaması üçün? Yenə də gigiyena vasitələrinə fikir verməlidir mütləq. Yəni, ayaqqabıları, yad insanın ayaqqabısını geyinməməlidir, yad insanın manikür vasitələrindən istifadə etməməlidir. Xüsusən nəmişlik deməli, mühitdə göbələk daha yaxşı inkişaf edir. Məsələn, ayaqları bəzən görürsünüz ki, bütün gün insan narahat dar ayaqqabıda səhərdən axşama qədər eyni ayaqqabıda qalır. Məsələn, xüsusən ofis işçilərinə aiddir, onlar məcburdurlar əslində bunu geyinməyə, amma səhər 9-dan axşam 6-ya qədər dar ayaqqabı, tərlədi bu ayaq, müəyyən qoxu da gəlir hətta. Yəni, orada göbələk daha çox inkişaf edəcək, onun üçün münbit mühit var. Ona görə daimi əgər ofisdə məcbursuzsa, heç olmasa bir dəyişək ayaqqabı qoysunlar iş yerlərinə. Coraplar tez-tez dəyişilsin mütləq, quru olmalıdır, materialı pambıq olmalıdır, təmiz materiallar olmalıdır. Sintetiklər çünki daha çox tərlədir,
daha çox orada inkişaf edir göbələk. Ona görə materialına da fikir vermək lazımdır, corabların. Bu kimi tədbirlər mütləqdir. Bundan əlavə dar ayaqqabı geyinilməməlidir. Narahat qadınlar da geyinir bunu əslində, kişilərdə də çox görürəm. Yəni, ucu biz, çox dar olan ayaqqabılar və ya ölçüsü düzgün seçilməyibsə, bəzən nəyəsə görə insanlar daha yaxşı göründüyünü düşünür, daha xırda ayaqqabıları alırlar. Bunlar da dırnağı zədəliyir, dırnağı sıxır və orada keçid qapısı yaranır göbələk üçün. Bunları nəzərə almaq lazımdır. Mən bir daha tamaşaçılarımız üçün təqdim etmək istəyirəm. Qonağımız Bioloji Təbabət Klinikasının dermatoloqu Çinarə Quliyevadır. Çinarə Quliyeva 2013-cü ildə Azərbaycan Tibb Universitetinin Müalicə İşi Profilaktika Fakültəsini bitirib, daha sonra Həkimlərin Təkmilləşməsi İnstitutunun Dermatovenerologiya Kafedrasında təhsilini davam etdirərək həkim dermatovenerolog ixtisasına yiyələnib. Çinarə doktor İzmir'in Ege Üniversitesi'nde de həmin ixtisas üzrə kurs geçib və dəfələrlə yerli və beynəlxalq konferanslarda iştirak edərək müvafiq sertifikatları alıb. Bütün növ dəri xəstəliklərinin, o cümlədən psoriaz, qırmızı yastı dəmirov, akne xəstəliklərinin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Qeyd edeyim ki, Çinarə həkim həftənin bazar ertələri Masallı Bioloji Təbabət Klinikasında 6-cı günlər isə Göyçay Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Bugünkü mövzu ilə bağlı narahatlıqlarınız varsa, əgər bazar ertəsi Masallı və ətraf bölgələrə, 6-cı günlər isə Göyçay Bioloji Təbabət Klinikası və ətraf bölgələrdə yaşayan izləyicilərimiz yaxınlaşa bilərlər. Qalan günlər isə Bakı Bioloji Təbabət Klinikasında olur Çinarə xanım. Bugünkü mövzumuz isə göbələk xəstəliyidir. Davam edək. Mənə maraqlıdır bir tamaşaçımızın, daha doğrusu bir xəstə bu xəstəlikdən, mən düşünürəm ki, bu xəstəlikdə həmin adamda deyir ki, saçlarımın dibində irinli yaralar var. Bəlkə düşünürəm ki, bu göbələk ola bilər, bəlkə də. Mütləq müayinə olunmalıdır və analizlər verilməlidir. Çünki irinli yaralar, əgər irin varsa, göbələk özlüyündə irin vermir. Ora ikincili ola bilər ki, infeksiya qoşulsun və ya ola bilər ilkin olaraq heç orada göbələk olmayıb. Saç dibində sebareya dermatiti ola bilər, yəni yağlanma ilə əlaqədar ola bilər. Orada fərqli göbələklər olur, o da analiz olunmalıdır. Psoriaz ola bilər və hər hansı bir folikulit növləri ola bilər ki, saç dibinin tükün iltihabı ola bilər. Bunlar hamısı həkim nəzarətində diaqnoz qoyulmalıdır və daha sonra müalicəyə başlamalıdır. İndi mən sözümü nəyə gətirəcəm Çinarə xanım? Bu adam həbəş yağından istifadə edir bunun üçün. Həbəş yağı deyə bir yağ var. Yəni o yağdan istifadə eləsəm deyiblər ki, saçımdakı, başımdakı həmin yaralar gedəcək. Bu şəkildə özü-özünü müalicə eləməyə çalışan insanlar var. Məsələn, göbələk üçün yenə gerçək yağı istifadə edirlər. Sirkə ilə təmizləməyə çalışırlar. Bunlar nə dərəcədə effektlidir? Heç bir effekt yoxdur. Yəqin ki, istifadə edənlər özləri də artıq bilirlər ki, bunun bir effekti yoxdur. Çox zəif bir şeydir və ümumiyyətlə, əks göstərişdir. Çünki yağlar daha da oranı qıcıqlandıra bilər, daha ora infeksiya, ikincili infeksiyanın qoşulması üçün bir şərait yaradır həmin o yağlar. Yəni, o yağların heç bir effekti yoxdur, boş-boşuna istifadə edirlər və müalicənin vaxtını gecikdirirlər. Yəni ki, ilkin mərhəldə gələn göbələk 5 aya sağalırsa, 3 aya sağalırsa, belə gecikdirilmiş formada gələndə illər bəzən alır, çox əziyyət verir. Pasiyentin özü də əziyyət çəkir. Başqa hansı fəsadlar olur gecikmənin? Gecikmənin hansı fəsadları olur? Geniş yayıla bilər göbələk. Həddən artıq çox yayıla bilər. Bu zaman dəri o qədər qıcıqlanır ki, daim qaşınmalar, ikincili infeksiyalar düşə bilir. Xəstənin özünün hətta cəmiyyətdən təcrid olunur xəstələr. Çünki o qədər ətrafdan artıq görünür. Xırda bir-iki səpki görünməyə bilər, paltar altında gizlədilə bilər. Amma bəzən elə pasiyentlər gəlir ki, bütün bədəni örtülüb bu göbələklərindən və elə gəzməyə davam edirlər. Fikirləşirlər ki, ya gedərəm, nəsə daha pis bir şey olar, ya nəsə başqa diaqnoz ola bilər və ya deyirlər ki, yox, mən hər hansı bir xalq vasitəsindən, xalq təbabəti vasitəsindən eləyəcəm. Amma effekt də olmur, boş-boşuna vaxt etkisi, maddi etki və s. Yəni, başqalarını da yoluxdururlar. Yoluxdururlar. Üstəlik də ki, bəli, ətrafı da yoluxdururlar. Elə bu yoluxdurma ilə bağlı hazırda yay fəslindəyik və hər kəs dənizə, çimərliklərə üz tutur, hovuzlarda, bayaq da qeyd elədiniz ki, hovuza gedərkən, məsələn, ayaqqabı götürün özünüzdən xüsusi olaraq. Yenə də bu hovuzda çimən insanlar, məsələn, göbələk xəstəliyi olan insan hovuzda çimirsə, başqalarını yoluxdurma ehtimalı var?
Yox, bu çox zəif bir ehtimaldır. O su həm dezinfeksiya olunur, həm də ki o formada keçmək belə bir araşdırma yoxdur ki, elə formada keçsin. Amma məsələn hamamın döşəməsindən keçə bilər. Məsələn orada əgər sizdən qabaq elə bir insan çimibsə və siz lüt ayaqla ayağınızı basırsınızsa ora və ayaqda giriş üçün bir yer varsa, hər hansı bir mikrozədə, çat və s. özümüz görməsək belə ola bilər, oradan düşə bilər. Belə bir ehtimal var. Ona görə yenə də özünüzün ayaqqabınızla girsək daha yaxşı. Məsələn, ümumi hamamlar, buna misal çəkə bilərik. Fitness zallarının hamamları, duş kabinləri. Məsələn, kimsə biri göbələk xəstəliyi varsa, o digəri keçirəcək onu. Bəli, bəli. İnsanlar da o qədər məsuliyyətli deyirlər ki, başqasını düşünsünlər. Adətən bu cür insanlar daha da yoxmağını istəyirlər. Niyəsə bilmirəm, başqalarını yoxmağını istəyirlər. Sanki özlərinə bir deyir cəhənnəmə gələn özünə yoldaş atları o misal olaraq. Ona görə düşünürəm ki, bu şəkildə ümumi yerlərdə, məsələn, bu, çünki göbələklər dediyiniz kimi nəm yerlərdə daha çox inkişaf eləyir. Buna görə də, məsələn, immun sistemi güclü olan insanda bu göbələk sporları inkişaf etməyə bilər. Bəli. Amma kiminsə immun sistemi zəifdirsə, bu adam, məsələn, bu fitness zalında iştirak eləyir, idman eləyir, sonra duş kabinində o adamı daha tez keçəcək. Bəli. Hətta mən bildiyim qədərilə, məsələn, restoranlarda kimsə stol-stullardan belə keçə bilər, düz deyil. Əgər, yəni, əgər immun sistemi zəifdirsə insan. Ondan qabaq ki, yəni xəstə əgər gigiyena qaydalarına çox kobud səhvlərə yol veribsə, dırnağı qopub düşübsə və s. ola da bilər. Yəni teoretik olaraq mümkün. Amma bu az ehtimaldır, belə başa düşdüm. Az ehtimaldır. Yəni göbələk xəstəsinin gigiyenasına, yəni ümid edirik ki, o qədər qaydaları pozmasın. Yəni belə əldən toxunmayla falan keçə bilməz əldən, yəni dəridən. Əldən sadə toxunmayla adətən keçmir, xeyr. Yəni toxunan kimi keçmir. Hətta bəzən olur ki, bir ailədə yenə də biz bədənin öz resurslarına qaydırıq. Bir ailədə məsələn bir nəfər, 4-5 nəfərlik ailənin biri bir fərdi yoluxur, digərləri heç yoluxmur. Hətta bəzən pasiyentlər deyir ki, mənim ayaqqabılarımla evdə yoldaşım da geyinir, uşaqlar da geyinir, amma heç birində yoxdur. Amma mənim ayaqlarımda var və çox geç sağalır. Yəni bu bədənin artıq fərdi xüsusiyyətlərinə də biraz fikir verməyə əsas verir. Yəni ki, yenə də immun sisteminə qayıdırıq ki, yenə də eyni. Yəni nə olur olsun, yəni immun sistemimizi güclü saxlayaraq bu cür xəstəliklərdən də qoruna bilərik, düzdür? Bəli, istənilən xəstəlikdən əslində qoruna bilərik. Virus ola bilər, bakteriya, göbələk mənşəli, bütün hamısına bizim bədənimizin müqaviməti, dayanıqlığı nə qədər güclüdürsə, o qədər az xəstələnəcəyik və daha uzun ömrümüzü daha keyfiyyətli yaşayacaq. Bəli, bunun üçün də bioloji təbabət klinikasına yolunuzu salmalısınız. Çünki inteqrativ təbabət müalicə üsulları elə bir üsullardır ki, onlar sizə kompleks şəkildə yanaşırlar və təkcə bir xəstəliyinizi deyil, bütün bədəninizdə olan bütün xəstəlikləri sağaldaraq sizi evinizə yola salırlar. Ona görə immun sistemini gücləndirmək üçün hətta belə mən yəni ki öz üstümdə işləyən biriyəm. Yəni immun sistemi güclü saxlamağa çalışıram, rejimimə diqqət edirəm, amma yenə də bir ara mütləq işdən vaxt tapıb baş çəkəcəm bioloji təbabət klinikasına ki həm müayinə olunum, həm də ki görüm nə var, nə yox özümdə. Mənə maraqlıdır. Bayaq qidalama mövzusuna toxunduq. Xüsusi pəhriz saxlamalıdım deyə sual vermək istəyirəm göbələk xəstəyinə və bu pəhriz necə olmalıdır? Pəhriz arzu olunandır. Yenə də bayaq qeyd etdiyim ki, şəkərli qidalar, sadə ağ şəkərlər çıxardılmalıdır rasiondan. Ağ un çıxardılmalıdır, makaron çıxardılmalıdır. Bu kimi qidalar mümbit bir şərait yaradır o göbələyin inkişafı üçün. Daha çox tərəvəz yönümlü demək qidalanmalıyıq, tərəvəzlər, yaşıl tərəvəzlər xüsusən. Əslində, bütün problemlərdə, bütün xroniki xəstəliklərdə biz bu tip qidalanmağa üstünlük verməliyik. Bundan əlavə, süd məhsulları çıxardılmalıdır. Ancaq bəzi turş süd məhsulları, kəsmik, pendir tiplilər saxlanıla bilər, digərlər isə çıxardılmalıdır. Xüsusən də yağlı süd bunlar və qaymaq bunlar olmaz həmin pasiyentlərə. Çox maraqlıdır. Əgər qidalanma ilə bu pəhrizlə əlaqəsi varsa, demək mədə bağırsaqla da əlaqəsi var xəstəliyin. Və çox mənə maraqlıdır ki, bu ancaq ayaqda olur göbələk, başqa bədənimizin başqa nahiyələrində olur. Ümumiyyətlə, göbələk bədənin bütün nahiyələrində ola bilər. Ayaq dırnaqlarında olur, əl dırnaqlarında olur. Bu göbələyin dırnaq formasıdır. Saç diblərində olur. Bədənin istənilən tüklü sahəsində olur və ümumiyyətlə hamar dərdi. Yəni istənilən
daxili və xarici elə bir orqan yoxdur ki, orada göbələk olmasın. Yəni nəyə görə tük olan hissədə maraqlıdır? Tüklərin ətrafı, çünki orada pifrazı daha artıq olduğuna görə, yenə də mümkün, onların qidalanması üçün şərait var. Daha çox ona görə tüklü hissələrdə olur. Həm də tərləyir yəqin, tərdən də ola bilər. Ola bilər, nəmişlik və qidalanma üçün mümkün şərait var ona görə. Ola bilər ki, məsələn, bu adamda göbələk xəstəliyi var və o xəstəlik müəyyən vaxtlarda özünü çox göstərir, müəyyən vaxtlarda sakitləşir, amma hər zaman var. Ola bilər, amma bu düşündüyümüz qədər yəni, tam sağalıb getmir, heç vaxt göbələk öz-özlüyünə tam sağalmır. Bəzən görürsünüz ki, bir period olur ki, sinir sistemi ilə əlaqədə ola bilər, fəsillə əlaqədə ola bilər, qıcıqlanır, qaşınması artır, insan qaşır və daha çox qızarır, məsələn, dəridə olanda və deyir ki, göbələyim artdı. Sonra qış fəslində biraz sakitləşə bilir və ya sinir sistemi biraz sakit olanda daha az qaşınır deyən biraz elə bil ki, solmuş kimi görünür. Amma tam olaraq heç vaxt getmir, müalicəsiz heç vaxt getmir. Dırnaqlarda isə, məsələn, əvvəl bir dırnaq tutulursa, getdikcə yayılır digər dırnaqları. Hətta 10 barmağında, ayağın 10 barmağında göbələk olan insanlar var. Çox narahat edir bu onları. Pis qoxu gəlir, çünki orada parçalanma və s. proseslər gedir, pis qoxu gəlir, daim qaşınır, estetik olaraq yenə də çox narahat edir. Daha sonra ayaqqabılarda, istənilən ayaqqabı artıq ayağı narahat eləməyə başlayır. Çünki dırnaq o qədər qalın olur ki, istənilən ayaqqabı ilə sürtülə bilir və incidir, xəstəyə ağrı verir. Bu kimi şikayətlər yarana bilir. Hər bir halda göbələk xəstəliyi varsa ayaqda, o dırnaq mütləq çıxmalıdır, çıxacaq yəni, yoxsa? Dırnaq dartılıb çıxartma üsulunu deyirsinizsə, bu biraz həm travmatik müalicə üsuludur, həm də ki, qaranti bir şey deyil. Yəni, dırnaq dartılıb, bəzən xəstədir ki, 3 dəfə dırnağımı çəkdirmişəm, amma yenə də çıxıb. Yəni, dərin altında, büküşlərdə, hər ardasa bir onun göbələyin kökləri varsa, mitselləri varsa və yenə də immun sistemimiz zəifdirsə, o yenidən çıxacaq. Müalicə olunmalıdır. Yəni, o qədər travmatik şeyə əslində ehtiyac yoxdur. Müalicə olunsa, dərman vasitəsi ilə daha tez nəticə əldə eləmək olar. Bayaq bu pediküllə bağlı toxundunuz ki, öz alətlərimizə bax. Məsələn, elə dırnaq ustaları var ki, onlar xüsusi aparatlarda sterilizə edirlər o alətləri. Bunlar etibarlıdır mı? Bəli, bu kifayətdir. Əgər düzgün sterilizasiya olunursa, bu kifayətdir. Sadəcə yox, bəzən insan görmədikcə güvənmədi və bəzən bəzi salonlarda bilirəm ki, bu olunmur. Ona görə özünkü daha təhlükəsizdir, daha rahatsız ki, bilirsiniz ki, elədik. Amma və ya ustanıza əgər güvənirsinizsə, doğrudan təmiz salondursa, buna fikir verirlərsə, hər müştəridən sonra sterilizasiya olunursa, istifadə oluna bilər. Və biz hər zaman verilişdə doğru bildiyimiz yanlışlar mövzusuna tez-tez həkim qonaqlarla toxunuruq. Məsələn, bu göbələk xəstəliyində sizin ən çox rast gəldiyiniz doğru bilinən yanlış hansıdır? Göbələk xəstəliyində, məsələn, pasiyentlər yenə də gözləyirlər ki, öz-özünə keçsin bu yanlışdır. Və ya bəzən deyirlər ki, bəzi kateqori insanlar da var, deyirlər ki, heç sağalmır. Onsuz da bu sağalmayacaq. Məsələn, gəlir başqa şikayətlə, mən yanaşı olaraq deyirəm, axı sizdə göbələk də var, niyə müalicə olunmursunuz? Deyir ki, onsuz da sağalmır. Məsələn, və bugünə qədər sağalmağı üçün nə edib soruşanda çox absurd şeylər danışırlar ki, nə bilim, siz dediyiniz kimi hansısa yağı sürtdüm, düzəlmədi, qonşu dedi, nə bilim, essensiya ilə yandırırlar bəzən, məsələn. Və yandırdıqca göbələk daha da dərinə gedəcək, çünki daha üst qatı dərinin götürdük, daha aşağı düşdü, düşdü, düşdü və axıra qədər, bilməm, hara qədərsə gedəcək bu. Yəni, belə yanlışlar çox olunur göbələk xəstələrində. Aha, sualımı unutdum, siz danışıqlarca sual ağlıma gəlmişdi. Doğru bildiyimiz yanlışlarla bağlı. Tez-tez olur məndə, sağ ol, ağlıma gəlir və unuduram. Okey, önəmlidirsə yenidən xatırlayacağım. Başqa nə doğru bildiyiniz yanlış var? Siz deyin, daki xatırlayaram ona ki. Mən yenidə müalicə üsullarından, sağalmamağından danışa bilərəm. Daha sonra elə dırnaq çıxartma söhbəti biraz o da müəmmalı müalicə üsuludur. Hə, yadıma düşdü. Bax, mənim bir tanışım var idi, onda göbələk xəstəliyi var idi. O, məsələn, siz heç vaxt sağalmır deyəndə mənim yadıma düşdü ki, bu mənim atamda da olub, məndə də var. Bizdə genetikdir. Belə bir şey ola bilər? Genetik göbələk ötürülmür. Sadəcə göbələyə meyillik ötürülə bilər. Yəni, yenidə ki, məsələn,
birincisi immun sistemin qəbul etmə qabiliyyətindən başlayaq. Daha sonra eyni evdədirlərsə bunlar çox güman ki, hər hansı bir kontakt olur. Ya ayaqqabılarını bir-birinin geyinirlər, ya hamamda tam təmiz olmadan istifadə edə bilirlər. Bu tip, yəni valideyndən övlada və ya əksinə keçmə ehtimalı çox böyükdür. Yəni o genetik deyil. Yəni o uşaq yəqin ki, o valideynlə bir yerdə olmasaydı, onda o yaranmayacaqdı. Sadəcə o keçib ona yoluxub və hər ikisində eyni immunitetdə zəiflik var deyən hər ikisi yoluxa bilib. Deməli, deyək ki, bu adam göbələkdən bir ildə gəldisin yanınıza, bir ilə sağaldı, getdi. İmmun sistemini de bir şekilde daha güçlü hala getirdi. Yeniden bu göbələk hastalığına tutulma ihtimali var bu insanda. Ne kadar müddet sonra? Bu yeniden tutulma, yani tam sağlam adamdaki dərəcədə ola bilər. Yəni yenidən eyni göbələk qayıtmayacaq, amma təzədən çöldən yoluxa bilər. Bunun da qarşısını almaq üçün yenidə gigiyena vasitələrinə fikir vermək lazımdır. Profilaktik olaraq bəzən laklardan istifadə etmək olar, sprey formasından istifadə olar ki, yəni əgər ora düşübsə göbələk çox erkən mərhələdirsə onu öldürsün. Yəni dərmanın ona gücü çatacaq və ancaq qaydaya riayət etmək, yəni təmizlik qaydalarına riayət etsə ona yenidən yoluxmayacaq. Məsələn, mən özüm də müəyyən vaxtlarda narahat ayaqqabı geyinirəm, kabluqdan istifadə edirəm, məcbur qalırıq. Bəzən o kablukların ayağımı incidir, çox dar olur, ucu biz olur gördüyünüz kimi. Məsələn, bu məndə artıq bir şəraitdir dediyiniz kimi yaratma. O laklardan istifadə edə bilərəm, məndə heç bir göbələk məsələn, xəstəliyi yoxdur, amma qarşısını almaq üçün. Mümkündür, eləmək olar. O qısa bir müddətli bu laklardan istifadə etmək olar ki və ya xüsusi vasitələr var, ayaqqabının içini dezinfeksiya edir. Bunları daha məsləhətli eləmək, həm qoxunun qarşısını alır, həm orada əgər ayaqqabının içində müəyyən bir flora artıq yaranıbsa, onu öldürür və daha məsləhətli o vasitələrdən. Doğrudan qoxunun qarşısını alan spreylər var. Bəli, bəli, ayaqqabı üçün paraşoklar və spreylər var ki, hansı ki oradakı xoşa gəlməz qoxunun qarşısını alır. Ümumiyyətlə bu qoxu nə ilə əlaqəlidir? Qoxu oradakı göbələklər, bakteriyalar, tər və s. İndi qoxu gələn hamının ayağında göbələk var deməkdir? Yox, o demək deyil. Qoxunun əslində qoxu çox dərin mövzudur, çox səbəbləri ola bilər. Daxili hətta qidalanmamızda da ola bilər. Məsələn, bromidlər olan maddələr var, soğan, sarımsaq və s. Onu çox yeyən insanların bədəninə spesifik qoxu gəlir. Ona qədər hətta və ya hormonal hər hansı bir pozuntu ola bilər. Hormonal dəyişikliklər də o qoxu ola bilər. Hər hansı bir mikroflor ola bilər, bakteriya ola bilər, göbələk ola bilər. Bunların hamısı birlikdə qoxunu yarada bilən amillərdir və dəqiq araşdırılmalıdır bu qoxunun səbəbi. Ümumiyyətlə, bu qoxu məsələsi bəzi insanlarda heç ayaqqabı çıxartmadan belə həmin insanın ayağının qoxusunu hiss eləmək olur. Yəni, çox güclü qoxu bəzi adamlarda gəlir. Mənim bir yaxınım var, siz dediniz, o qidalama ilə bağlıdır. Bir tanışım var idi, o deyirdi ki, o sağlam qidalanan, idmana məşğul olan adam idi. Bir də görürsən, deyirdi ki, olur, kebab yediyim vaxtlarda tərimin qoxusu dəyişir. Bəzən tərimdən kebab, güclü ət yeməkləri yenə tərimdən qoxu gəlir. Qoxu normalda tərindən qoxu gəlmir, amma belə qoxu gəlir. Çox güman ki, o insan yoxlansa, onun bağırsağının keçiriciliyində bir problem var. Bağırsaqdan daha sürətlə keçir bu qida maddələri və tam həzm olunmamış keçir bu qida. O qanına vaxtından qabaq sorulduğuna görə, qandan da tər vasitəsilə atıldığına görə bu tərdə dəyişiklik ola bilər, iyi dəyişikliyi. Belə insanlar mütləq yoxlanılmalıdırlar və səbəbinin dəqiq təyin olunmalıdır. Yəni nəinki ayaqdan gələn qoxu, eyni zamanda tərdən gələn qoxu da. Tərdən gələn qoxu da bir diaqnostik meyar ola bilər, bəli. Çox maraqlı həqiqətən bilgilər idi. Nəinki biz göbələk xəstəliyi, digər mövzulara da toxunduq. Çox xoş idi sizinlə söhbət etmək üçün Nara xanım. Təşəkkür edirəm gəldiyinizə görə. Qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, qonağımız Bioloji Təbabət Klinikasının dermatologu Çinarə Quliyeva idi. Bugün göbələk xəstəliyi ilə danışdıq. Çinarə həkim həftənin bazar ertələri Bioloji Təbabət Klinikasının masalı filialı filialında və 6-cı günlər isə Göyçayda pasiyentləri qəbul edir. Qısa bir ara ilə ayrılıram, birazdan burada olacaq. Sağ olun. Nədir? Dəli olmuşsan? Heç başa düşürsən, neynirsən? Mənim ərim var, ailəm var. Mən özgənin arvadıyam, başa düşürsən özgənin. Nazan Dora Burhazqov. Məni niyə gözləmədi? 3 il gözlədim səni.
Sonra deyirim, davadan sonra. Davadan sonra da gözlədim. Hamı qayıtdı, gəldi. Sağlamı da, şikəsti də bir səndən savayı. Adamı nə qədər gözləyərlər. Buraxmadılar məni. Buraxmadılar. İnanmırsan? İnanıram, inanmıram. İndi nə mənası var? Bir ildir ki, dava qutarıq. Gələ bilmədim. Niyə hamı gələ bildi, sən yox? Tutmuşdular məni. Ayın 9-unda nemizlər həslim olan kimi. Silahı verdim uşaqlara, istədim gəlin Bakıya. Yolda tutdular məni, verdilər tribunala. Prikazsız qayıtmaq olmazdı mənsə. Daha dözə bilmirdim. Sən gərək ayrılasan ondan. Necə yəni ayrılasan? Sən heç fikirləşirsən, nə danışırsan? Biz səndən axırıncı dəfə görüşürük. Öldürəcəm onu. Davada öyrənmisən. Biz orada can qoyanda onlar burada bizim nişanlarımıza yiyələniblər. Mən özüm ona ərə getmişəm. Niyə? Afərin qoca, nə zirən kişidir? Sizcə neçə yaş olar? Olar da 75 yaşdır. Gəl özündən soruşaq. Əmican, neçə yaşındasınız? Yeşa verərsin. 75 yaşdır. Mənim oğlumdan soruş. Bağışlayın, neçə yaşınız var? Olar dayına 78 yaşdır. Haho, heç sözüm yoxdur. Oğlun 80 yaşı olanda, bəs onun atası neçə yaşında olar? Təəccüblənməyin. Yaşı 100-dən yuxarı olan belə qocalar Azərbaycanda çoxdur. Məsələn, Azərbaycanın ən səfalı yerlərindən biri olan Dağlıq Qarabağ. Burada hər 100 min nəfərdən 144-ünün yaşı 100-dən yuxarıdır. Biri elə Nəsir Qasımov, 115 yaşı var. Burada Hüseyin Dadaşov və onun arvadı Əsmət yaşayır. Yaşıddırlar. İkisinin birlikdə 246 yaşı var. Onda bunların gümüş, qızıl toyları çoxdan keçib. Lap brilliant, platin toyları da keçib. Bəs sonra bundan oyanası mümkündür? Mümkündür. Hüseyin kişi ilə Əsmət 105 il bundan qabaq evləniblər. Bəs sizcə, yaşı 150-dən yuxarı olanlara hansı toy eləmək lazımdır? Var. Şirin babanın məsələn 152 yaşı var. Ömrü boyu piyada gəzib. Bağ, dirlikdə işləməyi çox sevir. 144 il olar, əli həmişə işdədir. Öldüm başımın ağrısından. Dedilər dərman ancaq sizdədir.
Götür it. Spazma blok. Səbəb nə olursa olsun, başınız ağrımasın. Bəli, davam edirik. İkinci saatdayıq. Yeni qoşulan tamaşaçılarımızı da ürəkdən salamlayıram. Səhiyyə televiziyasını izləyən izləyicilərimiz bizi həmçinin sosial mediyadan da izləyə bilərsiniz. Sosial şəbəkə ünvanlarımız birazdan ekrana gələcək. Həmçinin YouTube-dan, YouTube kanalımıza abunə olaraq verilişlərimizin təkrarını, elə sağlam səhətin də təkrarını izləyə bilərsiniz. Az öncə ikimizlə olan söhbətimizin əgər sonuna gəlib çatmışsınızsa, hazırda ekranda da görürsünüz. TikTok ünvanımız, Facebook ünvanımız, eyni zamanda Instagram hesabımız. Bu hesablarda həm verilişlərin anonsları paylaşılır, mövzular barədə, kim qonaqlar barədə məlumat alırsınız. Eyni zamanda verilişlərin qısa hissələr paylaşılır ki, əgər bütün verilişə baxmağa vaxtınız yoxdursa, həmin hissələri baxaraq, hissələri izləyərək verilişdəki mövzularına mariflənə bilərsiniz. Belə, dünən atalar və uşaqları barədə məlumat verərkən verilişimizin sonuna çatdıq və mən söz verdiyim sujeti sizə təqdim edə bilmədim. Ona görə bir dəqiqəlik bir sujetimiz var. Gəlin, ata və uşaq münasibəti haqqında sujeti izləyək, sonra burada olacağım. Çox maraqlı məlumatlarım var. Uşaqların inkişafında analarla yanaşı ataların da rolu böyükdür. Bununla əlaqədar psixiatriya mütəxəssisi Dr. Serhat Tunç məlumat verib. Güclü ata-övlad münasibəti uşaqların şəxsiyyət xüsusiyyətlərini inkişaf etdirir. Ata ilə qarşılıqlı əlaqə uşağın intellektual, sosial-emosional, cinsi rol və şəxsiyyət inkişafında mühüm rol oynayır. Ata-övlad qarşılıqlı əlaqəsinin uşaqların həm sosial, emosional və ünsiyyət bacarıqlarını inkişaf etdirmələri, həm də onları real xarici dünyaya hazırlamaları üçün son dərəcə əhəmiyyətli olduğunu vurğulayan psixiatr bildirib ki, valideynlər uşaq yetişdirərkən məsuliyyətli paylaşmanın vacibliyini anlamalıdırlar. Ata fiquru uşaq inkişafında əhəmiyyətli yer tutur. Həm ananın, həm də atanın qarşılıqlı əlaqəsi uşağın sağlam inkişafında fərqli nəticələrə malikdir. Ata-övlad qarşılıqlı əlaqəsi uşaqda differensiallaşmağa başlayır və onu müstəqil eləyir, yaradıcılıq verir. Bu səbəbdən də atalar da övladları ilə oyun oynamalı, onlara kitab oxumalı, nümunə olmalıdırlar deyə mütəxəssis qeyd edib. Onun sözlərinə görə xüsusilə 0-6 yaş qrupunda bu münasibətlər çox önəmlidir. Şəxsiyyətin əsas quruluşu 6 yaşa qədər formalaşır. Ata-övlad ünsiyyəti güclü olan uşaqlarda müsbət şəxsiyyət xüsusiyyətlərini formalaşdırdığı görülür. Unutmaq olmaz ki, yaxşı ata-övlad münasibəti həm də uşağın həyata münasibətini də gücləndirir. Ata-övlad münasibətində ən vacib məqam uşağa sevildiyini və dəyər verildiyini hiss etdirməkdir. Bu uşaqlarda özgüvəni artırır. Uşaqlar səhv etdikdə onları mühakimə etmədən, qınamadan dinləməyə çalışaraq hisslərini anlamağa çalışmalı, uşağın düşüncələrini dinləmək lazımdır. Bundan əlavə, ata örnək olmaq üçün verdiyi məsləhətlərə ilk olaraq özü əməl etməlidir. Bəli, necə deyərlər, siz övladınıza necə davranırsınızsa, o da öz övladına o cür davranacaq. Ona görə çalışın həm də övladınızın gələcək ata olaraq yetişdirdiyiniz üçün, ona ya da ana olaraq yetişdirdiyiniz üçün o cür necə davranmasını istəyirsinizsə, o cür davranasınız. Davam edək, maraqlı şəkillərlə yenə gəlmişəm. Bu dəfə sizə dondurmalardan danışacağım. Amma biraz uzaqdan gələn dondurmalardan. Bu dəfə sizə Yapon dondurmaları ilə gəlmişəm. Əlimdə 19 Yapon dondurması var, hansı ki onları görəndə siz iştahlanmayacaqsınız, əksinə iştahınız qaçacaq. Onlardan birincisindən başlayaq. Bu dondurmanın, əgər qapağın üzərinə diqqətlə baxsanız, badımcan üzərində badımcan şəkli olduğunu görərsiniz. Bu badımcanlı dondurmadır. Həqiqətən doğru görürsünüz və doğru eşidirsiniz. Və bu bişmiş badımcanlı dondurmanı bilmirəm kim yerdi. Davam edək. Bu dondurma üstündə şəkilə diqqətlə baxsanız, at ətindən olduğunu görərsiniz. Biz nəinki at əti yeməyi, heç o, yəni yeməyi belə yaxın getməzkən, onlar bunun dondurmasını belə hazırlayıblar və onu pəhpəhlə yeyirlər. Davam edək. Bu mürəkkəb balıqlı dondurmadır. Yəni, təsəvvür edə bilirsiniz, balıqlı dondurmanın necə bir dadacağını. Mən təsəvvür edə bilmirəm, təsəvvür etmək belə istəmirəm. Davam edək. Soya sosu ilə dondurma. Ümumiyyətlə, soya sosu ət yeməklərində istifadə olunan bir sosdur. Onlar bunu dondurmada istifadə edirlər. Ümumiyyətlə, bu sosun dadı gələn kimi mənim ət yadıma düşür, ət yeməyi yadıma düşür. Yəni, bu dondurma necə olacaq bilmirəm. Qızarmış istiridiyəli dondurma, yəni ətli bir sözlə, ətli bir dondurma yoxdur, nələr.
Tamam edək. Aha. Bu dondurmanın içərisində görürsüz o iki xırda. Bunlar köpək balığı üzgəcindəndir. Təsəvvür edə bilirsiniz. Yəni dəniz məhsulları nə tapıblar, ondan dondurma hazırlayıblar. Tamam edək. Bu dəniz balı ilə hazırlanmış dondurmadır. Yəni artıq dəniz məhsullarına o qədər başları qarışıb ki, balı da dənizdən götürürlər, amma məncə bunun dadına baxardım bəlkə də bal olduğuna görə. Yəni şirin olar çox uzaq başı, amma yenə də etibar çox eləmirəm. Davam edək. Bu pivə aromalı bir dondurmadır. Dondurma ilə sərxoş olmaq istəyənlər üçündür yəqin ki. Aha. Burada isə bir cür Yapon bibəri ilə hazırlanmış İlanlı dondurmadır. Görürsünüz şəkildə ilan şəklini. Tərkibində ilan əti var. Adı belə adamı qorxudur. Xərçəng dondurması da bu isə. Üzərində xərçəng şəklini görürsünüz. Yenə dəniz məhsulları ilə davam edirik. Mən almayayım. Davam edək. Əsminoqlu dondurma gəlir növbəti şəklimizdə. Bəli, o içində də görürsünüz. Yəni, bütün dəniz məhsullarını bildiyiniz bir şəkildə dondurmaların içinə atıblar. Növbəti amma dəniz məhsulu deyil. Bu xiyarlı dondurmadır. Xiyar və qırmızı bibərli dondurma. Yəni biz bu məhsulları salat hazırlamaq üçün istifadə edirik. Bunlar dondurma üçün istifadə edirlər. Amma nə bilim, bəlkə dadı yaxşı olar, bilmirəm. Yumurtalı dondurma. Yumurtalı dondurmanı heç yeyə bilmərəm. Yəqin ki siz də sevməzsiniz. Bu qızarmış krevetkalı dondurmadır. Get-gedə bu adları çəkdikcə öyrəşməyə başlayıram elə bil. Davam edək. Yenə ilanlı dondurma. Bu üzərində ilan var. Yəni məncə bu yalançı bir ilandır. Bu doğruçu ilan olmaz deyə düşünürəm. Bəlkə də ola bilər. Davam edək. Yapon turşusu aromalı dondurma. Yəni turşulu dondurmanı yəni necə turş bir dondurma ola bilər? Ancaq meyvəli turş mənim ağlıma gəlir, amma belə turşu bilmirəm. Təsəvvür edin, bizim turşulardan bir dondurma hazırlamışıq. Əcaib bir dad olardı. İnək dili aromalı dondurmadır bu dondurmada. Ümumiyyətlə, mən inək dili aroması olduğunu belə bilmirdim. Səncə, bunun dondurması da olurmuş. Və növbəti, səhv etməmsə, toyuqlu dondurma. İnanırsınız, yəni bura çatanda, siyahıda toyuq dondurması mənə o qədər normal gəldi ki, yəni asminoqdan, krevetkadan sonra dedim ki, toyuq dondurması, hə, ola bilər. Yəni, normal qarşıladım. Artıq sona çatdıq. Sonuncu, 19-cu şəklimizdə isə mayalanmış soya paxlalı dondurma. Yəni, aralarından heç birisini mən düşünürəm ki, dadına baxmazdım. Hə, bir dənə ballı, dəniz ballı olanı bəlkə də çox məcbur eləsələr dadına baxardım. Siz hansını seçərdiniz? Çox maraqlıdır. Bizə yazıb göndərə bilərsiniz. Səhiyyə TV-nin Instagram hesabından yaza bilərsiniz. Ümumiyyətlə, nəinki bu sualımla bağlı, ümumi olaraq verilişimizlə bağlı, kanalımızla bağlı fikirləriniz varsa, təklifləriniz varsa, iradlarınız belə varsa, bizə yaza bilərsiniz. Elə ekranda da sosial media ünvanlarımızı görürsünüz. Və mən istəyirəm ki, elə söhbətimizin bu yerdə dondurmadan söz düşmüşkən maraqlı bir sujetimiz var. Gəlin onu izləyək. Havalar isindikcə insanların ən çox sevdiyi qidalar içərisində birinci yerdə dondurmalar gəlir. Hər kəsə maraqlıdır, bəs dondurmalar necə istehsal olunur? Bu günlər biz sizi dondurmaların istehsalatı ilə yaxından tanış edəcək. İstehsalata daxil olmadan öncə əllər bu şəkildə dezinfeksiya olunur. Onu da qeyd edək ki, istehsalata daxil olmadan öncə bu şəkildə dezinfeksiya olunmasa, gördüyünüz aparat həmin şəxsi içəri daxil olmağa icazə verir. Gördüyünüz bu aparata daxil olur və buradan plastik borular vasitəsilə yuxarıdakı içərilərə qalxır. Orada isə qarışma prosesi gedir. Qarışan xammal borular vasitəsilə bu çənlərə gəlir və bu çənlərdə minimum 24 saat saxlanılmada qalmalıdır. Gördüyünüz yaşıl işıqlar isə xammalın tərkibində heç bir yad cisminin olmadığını bildirir. Əgər ki bu
işıqlar qırmızı rəngdə olarsa, deməli xam malın tərkibində hər hansısa bir yad cisimlər var. ...24 saat dinlenen ham mal gördüğünüz texnikalar vasitəsilə vapillərə süzülür və bundan sonra birbaşa olaraq donmaya göndərilir. Dondurmalar mənfi 40 dərəcə soyuducuda saxlandıqdan sonra göndərilir birbaşa olaraq qablaşdırılmaya. Donma prosesindən sonra dondurmalar xüsusi texnikaların vasitəsilə bu şəkildə paketlənərək satışa hazır vəziyyətə gətirilir. Dondurmanın tərkibində xammal olaraq şəkər tozu, quru süd, vanil, xüsusilə kəri yağına istifadə olunur. Alıcılara tövsiyə edirəm ki, dondurma aldıqda mütləq dondurmanın üzərində istehsal tarixi, son istehsal tarixi və tərkib haqqında məlumatları oxusun. Son mərhələ olaraq dondurmalar maşınlara yüklənilir və mağazalara göndərilir. Fərid Yusifov, Tapdıq Afətoğlu, STV Xəbər. Bəli, əməkdaşımız Fəridə də təşəkkür edirik bu maraqlı sujet üçün. Burada qızğın müzakirə gedirdi dondurma ilə bağlı bayaqdan operatorlarımızın arasında. Yəni, mənim dondurma ilə bağlı, belə deyərdim, xalam, əvvəl bir dəfə verilişdə də bu barədə danışmışdım ki, xalam gel dondurma istehsal edirdilər və bu ilə bağlı çox maraqlı xatirələrim var. Və o prosesi görəndə həmin xatirələr yadıma düşdü. Hər zaman yayda dondurmam var idi və heç vaxt dondurma həsrəti çəkməmişəm. Bəlkə də ondandır ki, indiki yaşımda çox da dondurma həvəskarı deyiləm. Gözüm kifayət qədər doyub dondurmadan. Davam edək. Növbəti sujetimiz soyuducularla bağlıdır. Amma ondan öncə mən sizə soyuducunun tarixi ilə bağlı məlumat vermək istəyirəm. Heç düşünmüsünüz, görəsən ilk soyuducu nə vaxt yaranıb, necə yaranıb? Ümumiyyətlə, soyuducunun yaranması üçün niyə yəni, vacib olub yaradılması? Təbii ki, qidalar xarab olurdu. Ona görə soyuducu yaratmaq, soyuducunu artıq ixtira etmək vaxtı gəlib çatmışdı. Deməli, mən istəyirəm ki, qədim insanlar soyuducu olmadığı zaman nədən istifadə edirlər bu barədə deyim. Deməli, qədim insanlar soyuducu məqsədi ilə buzdan istifadə edirlərmiş. Ümumiyyətlə, ərzaq məhsullarının kimyəvi yolla soyudulmasının 5 əsrlik tarixi var imiş. 16-cı əsrdə Vilfa Frank adlı bir aşbaz varlıların süfrəsi üçün şərabı selitra qatılmış suda soyutmaqla hazırlayırdı. İlk məişət soyuducusu Almaniyalı mühəndis Karl von Linde tərəfindən icad olunub. Bilmirəm, şəkil varsa, əgər şəkil də ekranda göstərə bilərik, bəli, şəkili görürsünüz. Bu şəkildəki Karl von Linde-dir və onun soyuducusu qazı borulara vuran buxar mühərriki ilə işləyirdi. Soyuducunun arxasındakı boru ilə hərəkət edən qaz kondensə olunaraq mayeyə çevrilirdi. Soyuducuya daxil olan maye dövr edir və temperaturu kəskin şəkildə azaldırdı. Nəticədə soyuducunun kamerası soyuyurdu. Və ilk soyuducunun korpusu ağacdan hazırlanırdı və belə soyuducular çox baha olurdu. Hətta o vaxtı 1750 markaya satırdılar ki, bu məbləğ bir evin qiyməti idi. Deməli, ilk elektrik soyuducusu isə 1923-cü ildə İsveçli mühəndislər Balt Feron von Platten və Karl Munters tərəfindən icad olunub. Təəccüblü deyir ki, ixtiraların çoxu elə İsveçdən gəlir. Elə soyuducu da sən demək ilk dəfə elektrikli soyuducu İsveçdə icad olunmuş. Çox maraqlıdır. Bu mənə televizorun ilk vaxtlarını xatırlatdı ki, onlar çox böyük idilər. Məsələn, kompüterlərdə ilk dəfə ilk ixtira olunan ilk belə deyim, emal olunan kompüterin ağırlığı çox olub, çox böyük olub, prosesorun kütləsi. Soyuducular da səndimə bu qədər böyük olublar. Sonradan yavaş-yavaş başlayıblar, belə deyərdim,
balacalaşmağa, daha yığcam şəkildə olmağa və səsləri də, onların düşünürəm ki, mühərriklərinin səsi daha yüksək olub. İlk yaradılan soyuducuların, mənim nənəmin Nuh həyamından qalma bir soyuducusu var idi ki, səsi Allah göstərməsin. Bir səsi var idi, səs sakitləşəndə bilirdik ki, biz yaşayırıq. Yəni, o dərəcədə motorunun səsi o qədər güclü idi mühərrikin səsi. Mənə onu xatırlatdı. İndi yəqin ki, bu cür soyuducular artıq antikvar hesabı olunur. Belə, gəlin birlikdə soyuducu ilə bağlı görə əməkdaşlarımız nə sujet hazırlayıblar? İzləyək. Həftəlik alış-veriş edərkən alınan məhsulların bir çoxunu soyuducuda saxlayırıq. Həm israfı azaltmaq, həm ərzaqların qidalıq dəyərini qorumaq, həm də sağlamlığımız üçün soyuducunun həyatımızdakı rolu böyükdür. Bəs sağlamlığımız üçün ərzaqları soyuducuda necə saxlamaq lazımdır? Səhər yeməyi üçün nəzərdə tutulan ərzaqlar gigiyenik cəhətdən soyuducunun ən üst rəfində saxlanmalıdır. Əks halda paketi qidalanan paketlərindən və meyvə tərəvəzindən düşən hissəciklər alt rəfdə yerləşən ərzaqlara bakteriya hopdura bilərlər. Dondurucusu aşağıda yerləşən soyuducularda pendir və yağ kimi ərzaqları isə ən üst qata qoyulmalıdır. İkinci rəfə əsasən bişirilmiş yeməklər qoyulmalıdır. Yeməklər streçlənməli, bir-birinə təmas etməməlidirlər. Qızdırılaraq dərhal istifadə edilən qidalar digər çiğ qidalara nisbətən daha təhlükəli hesab edirlər. Çiğ ət, qatıq kimi qidalar ağız bağlı şəkildə bir-birinə təmas etmədən üçüncü qata qoyula bilər. Toyuq və balıq da şüşə qablarda ağız bağlı şəkildə bu qata yerləşdirilməlidir. Ən alt tərəfdə isə meyvə tərəvəz kimi qidalar qoyulmalıdır. Ərzaqları polietilen torbalarda saxlamaq olmaz, çünki bu ərzaqlarda bakteriyalar artır. Həkimin sözlərinə görə, ətlərin buzuna açmaq üçün onları dondurucudan çıxarıb soyuducuya qoymaq lazımdır. Bu zaman ətləri suya qoyaraq kənarda əritmək düzgün deyil, çünki donmuş ətin buzu əriyərək tezliklə xarab ola bilər. Bu səbəbdən də ət, toyuq kimi riskli ərzaqları hər hansı bir müdaxilə olmadan soyuducuda əritmək lazımdır. Amma meyvələri, tərəvəzləri salafan torbalarda qoyur. Bunlar da islah olduqları tədbirdə təqdirdə, yəni onlarda bakteriyaların sürətlə yayılmasına səbəb olurlar. Ona görə də meyvə tərəvəzlər hamısı torbalardan çıxarılıb, qurudulub, sonra soyuducuya yerləşdirilməlidir. Ərzaqlar donurulduqda içərisində olan bakteriyalar da donur, amma ölmürlər. Əridikdə isə həmin bakteriyalar yenidən aktivləşməyə başlayırlar. Bu səbəbdən də qidaların soyuducuda nə qədər qaldığı müddət çox əhəmiyyətlidir. Çünki vaxt keçdikcə qidaların keyfiyyəti dəyişməyə başlayır. Hər hansı bir çiğ tərəvəz dondurucuda bir ilədək saxlandığı halda bişirilərək dondurulan tərəvəzləsi ən çox 2-3 ay qalır. Dondurulmaqdan söhbət gedir. Bişirilibsə artıq o maksimal bir gündən artıq saxlanmamalıdır bişirilibsə. Dondurucuda amma 2-3 ay ərzində qala bilər. Əridildikdən sonra isə dərhal istifadə edilməlidir. Balıq dondurucuda 2-3 ay, çiğ ət ya da çiğ ətdən hazırlanmış qiymi isə 9-12 ay arası qala bilər. Bu səbəbdən də ət, toyuq kimi riskli ərzaqları hər hansı bir müdaxilə olmadan soyuducuda əritmək lazımdır. Un, qəhvə, ədviyyatlar da nəm mühiti sevmədiyi üçün soyuducuda saxlanmamalıdır. Bir çoxları ədviyyatların kiflənməməsi üçün soyuducuda saxlanılmasının lazım olduğunu düşünürlər. Lakin bu yanlış fikirdir. Əksinə olaraq nəm mühitdə aflatoksin ifraz edən mikroorqanizmlərin çoxalması sürətlənir. Həmçinin də zeytinyağı, mürəbbə və bal da soyuducuya qoyulmamalıdır. Şahnun Qasımova, SV Xəbər. Bəli, sujeti izlədik, maraqlı məlumatlar idi. Ümumiyyətlə, mən məsələn, bildiyim qədərilə bəzi insanlar var ki, onlar dərmanları soyuducuda saxlayırlar. Amma əslində bu da doğru deyil. Çünki soyuducu rütubətli bir yer sayılır və dərmanlar üçün bu yaxşı bir, əlverişli bir şərait deyil. Davam eləyək, mən dünən sizə söz vermişdim ki, dünən vaxtımız qalmamışdı və sizə bu məlumatı çatdıra bilməmişdim. Bürcləri sevənlər, bürclərlə maraqlananlar üçün mənim sizə maraqlı məlumatlarım var. Burada da deməli bir xərç, iki xərçəng, bir oğlaq və bir balıq yer alır hazırda və sizə bürclər və sağlıq barədə məlumat verəcəm. Deməli, astrologiya təkcə bürclər, proqnozlar barədə, planetlər haqqında hətta deyil, eyni zamanda bürclərin sağlamlığı barədə də bizə bir çox məlumatları verir. Onları istəyirəm ki, toplayıb gətirmişəm ki, sizə təqdim edeyim. Başlayaq Qoç bürcündən. Xüsusilə baş bölgəsi həssas olan Qoç bürcləri daha çox baş ağrısı, hərarət yüksəlməsi, miqren, beyin iltihabı, yüksək təzyiq,
yüksək təzyiqdən əziyyət çəkirlər. Tələskən olduqları üçün tez-tez qəza keçirən qoç bürcü altında doğulanlar böyrək və bel bölgəsində də həssaslıq yaşaya bilirlər. Ümumiyyətlə, mənim bir neçə qoç bürcü tanışım var ki, onlar doğrudan da baş ağrılarından əziyyət çəkirlər. Hətta bir qoç bürcü tanışım hər zaman üzərində ağrı kəsici gəzdirir. Nə qədər də mən ona ağrı kəsicinin ziyan olduğunu, onu içməməli olduğunu desəm də xeyir yoxdur. Hər zaman ağrı kəsicinə gəzir adam. Davam edək, buğa bürcü. Buğa bürcünün ən həssas bölgəsi boyun və ənsə hissəsidir. Tiroid vəzləri, səs telləri, badamcıqlar və qulaqlarla bağlı sağlamlıq problemləri yaşayan buğalar bəzən bu problemlərlə qarşılaşırlar. Buğa kişiləri prostat, qadınları isə yumurtalıq və uşaqlıq yolu xəstəlikləri yaşayırlar. Çox maraqlıdır. Buğa bürcü ümumiyyətlə komfortuna düşkün bürclər sırasındadır. Onlar rahatlıqlarını çox sevirlər və çox tez, belə deyərdim, yer dəyişən bürclər deyirlər. Bəlkə də xəstəlikləri bu ilə də haradasa əlaqəsi var. Davam edək, əkizlər bürcü. Əkizlər bürcü altında doğulanlar daha çox sinir sistemi xəstəliklərindən əziyyət çəkirlər. Eyni zamanda çiyinlər, qollar və əlləri də həssas olur. Çiyin və qol ağrıları, barmaqlarla əlaqəli problemlər və sinir problemləri müşahidə edilə bilər. Əkizlər bürcündə bəzən ayaq ağrıları, revmatizma, qaraciyər həssaslığı və allergiyalar müşahidə edilə bilər. Bizdə əkizlər bürcü afətdir. Uyğun gəlirsən afət. Düpbədüz yazıb dedi daha doğrusu və əkizlər bürcü ümumiyyətlə çox belə enerjik, daha belə pozitiv bürcdür və daha çox qadınlarından söhbət gedir. Mən çünki əkizlər bürcü kişilərinin biraz daha, necə deyərdim, darıxdırıcı deyirəm həmişə onlar üçün, inciməsinlər məndən. Hər kəsə təbii ki, şamil deyil, əksəriyyəti. Məsələn, əkizlər bürcünün bir hər kəsə göstərdikləri o pozitiv tərəfi var, bir də içdə qapanıq olan tərəflər var ki, onu heç kəsə göstərmirlər. Bu da təbii ki, insanda bir sinir problemləri yarada bilər deyə düşünürəm. Davam edək. Dördüncü bürcümüz xərçəng bürcü, hansı ki, hazırda xərçəng bürcündəyik, yavaş-yavaş. Gedirik xərçəng bürcündən çıxmağa doğru və burada da iki xərçəng bürcümüz var. Diqqətinə yəqin ki, qulaq asırlar. Xərçəng bürcünün ən həssas bölgəsi döş qəfəsi, süd vəzləri və mədədir. Qastrit, 12 barmaq bağırsaq, bağırsaq iltihabları və həzimsizlik problemləri bu bürcün ən çox yaşadığı problemlərdir. Bəzi xərçənglərdə diz və dəri problemləri də yarana bilər. Ağrılara qarşı gücsüz olan xərçəng bürcləri həyəcan və narahatlıqla özlərini ağır xəstə kimi hiss edə bilərlər. Bəli, xərçəng bürcləri diqqəti sevən bürclərdir. Bax, oradan səna təsdiqləyir. Ramin hələ ki fikirləşir. Həssas bürclərdir. Diqqət istəyirlər, qayğı istəyirlər. Ona görə xəstə olduqları zaman onlara uşaq kimi baxılmasını istəyir xərçəng bürcləri. Və eyni zamanda, belə qeyd elədiyim kimi, həssas olduqları üçün də təbii ki, bu xəstəliklər, həzim problemlərinin yaranması da xərçəng bürclərdə məncə ona görə irəli gəlir ki, onlarda. Onlar çox vaxtı insanları incitməkdən qorxurlar, çəkinirlər, ona görə çox vaxt sözlərini demirlər. Bu da onların bir şəkildə əslində olan hadisəni həzm edə bilməməklərindən irəli gəlir. Sonrasında demirlər, amma əslində içində də onlar bunu hiss edirlər. Bu da həzim proseslərinə təsir edir deyə düşünürəm. Davam edək şir bürcündən. Ürək və kürək bölgələri həssas olan şir bürcü, ürək çatışmazlığı, ürək revmatizması və s. xəstəliklərdən daha çox əziyyət çəkirlər. Şir bürcü nümayəndələri onurğa və bel sümüyü problemləri də yaşaya bilərlər. Düşünürəm ki, şirlər daha çox, belə deyərdim, o da buğaların bir növü kimi daha çox rahatlığa meyilli olduqları üçün daha çox oturaq həyat tərzi keçirirlər. Daha belə deyərdim, ağır batman olur şir bürcləri. Ona görə də bu problemlər məncə onlara biraz uyğun da gəlir. Qız bürcü. Bu bürcü altında doğulanların həzm və mərkəzi sinir sistemi zəif olduğu üçün daha çox psixoloji xəstəliklərdən əziyyət çəkirlər. Bağırsaq problemləri, kolit, qarın zəri iltihabı və həzimsizlik yaşayan qız bürcü altında doğulanlar ayaq ağrısından da şikayət edirlər. Qız bürcləri çox titiz olur. Həddindən artıq xırdalıqlara fikir verən bürcü olduqları üçün sinir xəstəlikləri məncə qaçınılmazdır. Tərəzi bürcü, böyrəkləri və bel bölgəsi həssas olan tərəzilər sümük və sinir ağrılarını daha çox yaşayır. Tərəzi bürcü altında doğulanlarda nefrit, soyuq dəymə və yoluxucu xəstəliklərə qarşı müqavimət zəif olur. Baş və göz ağrısı da tez-tez yaşanıla bilər. Canları şirin olan tərəzilər xəstələndikləri zaman həddən artıq diqqət və sevgi istəyirlər. Tərəzilər işqolik olduqları üçün daha çox bu o zaman özünü göstərir ki, onlar işə o qədər başları qarışır ki, özlərini unudurlar. Amma normalda tərəzilər
Xarici görünüşlərinə də fikir verdikləri qədər də daxili görünüşlərinə də fikir verirlər. Daha çox sağlamlığına diqqət edirlər. Əsasən də kişi tərəzilər. Amma işqolik olmaqları onları biraz bu baxımdan geri salır ki, işə başları qarışıb sağlamlıqlarını ikinci plana ata bilirlər. Davam edək. Əqrəb bürcü. Cinsi və genital orqanları zəif olan əqrəb bürcü altında doğulan kişilərdə prostat, qadınlarda uşaqlıq yolu və yumurtalıq problemləri daha çox müşahidə edilir. Əqrəblərdə qoxu və dad bilmə orqanları həssasdır. Buna baxmayaraq, ən sağlam bədənə sahib olan bürclər də əqrəblərdir. Xəstəlikləri ilə mübarizə aparmağı bacaran əqrəblər tez sağalırlar. Çünki əqrəblər, necə deyərdim, biraz kobud da olsa vitsiz bürclərdir. Əqrəblər daha çox vitsiz olurlar, çox ürəklərinə belə, lori deyəsək, ürəklərinə salmırlar çox şeyi. Başqalarını xəstə eləməyə daha çox meyillidirlər, özlərini daha egoist olaraq sağlam saxlayırlar. Ona görə əqrəblərdə biraz bu xəstəliklərlə mübarizə olsa belə daha rahat şəkildə gedir. Davam edək, oxatan bürcü ilə. Qara ciyər, revmatizm və s. xəstəliklərə qarşı zəif olan oxatan bürcü altında doğulanlar diş əti narahatlıqları və sümük əriməsi də yaşaya bilərlər. Oxatanlarda sinir xəstəlikləri də müşahidə edilir. Oxatanlar ən çox gəzməyi sevən bürclərdir. Onları evdə tapa bilməzsiniz. Yəni, davamlı, gecə, gündüz, hər zaman gəzmək onlar üçün, belə deyərdim, ən gözəl qaçış yoludur, problemlərdən qaçış yoludur, bu, belə deyərdim, stresdən qaçış yoludur. Onlar gəzməyi, əylənməyi çox sevən bürclərdir. Amma yenə də gördüyünüz kimi sinir xəstəlikləri də onları buraxmır, nə qədər qaçsalarda. Oğlaq bürcünə gəldik. Bəxtiyar oradan bayaqdan mənə baxır, belə ki, nə vaxt gələcək bu oğlaq bürcünə. Bədənlərinin ən zəif yeri sümükləri olan oğlaqlar, diş, əzələ, diz qapağı və müxtəlif ortopedik xəstəliklər yaşaya bilirlər. Bəzən oğlaqlar mədə və həzm sistemləri ilə bağlı da problemlər yaşayır. Ağrıya dözümlü olan oğlaq bürcü altında doğulanlar başqalarının şikayət etdiyi xəstəliklərə günlərlə dözə bilirlər. Və təsdiqlədi. Və düşünürəm ki, bu məncə də həqiqətdir. Mənim Bəxtiyardan başqa da oğlaq tanıdıqlarım var və onlar həqiqətən möhkəm insanlar deyə onları tanımlayıram hər zaman. Lider olmağı sevən oğlaqlar hər zaman başqalarına yaxşı örnək olmaq üçün bu cür zəifliklərini göstərməməyə meyillidirlər. Bu, əslində, yaxşı bir xüsusiyyət kimi görsənsə də Bəxtiyar, əslində, o qədər də yaxşı bir xüsusiyyət deyil. Çünki insan nə olur olsun yenə də, belə deyərdim, İnsan olduğun üçün həm zəif ola bilirsən, həm güclü ola bilirsən və bunu göstərməməyə çalışaraq bir yerdə də tək qalır insan. Ona görə bəzən yaxınlarımıza heç olmasa nazlanmaq lazımdır. Davam edək dolça bürcü ilə. Dolça bürclərinin ən həssas yeri qan dövranı sistemidir. Zəhərlənmə, yüksək hərarət, spazmlar, ayaq damarlarında problemlər, baldır və biləklərinin ağrısından şikayət edirlər. Bəzən dolçalar ürək çatışmazlığı və onurğa problemləri də yaşaya bilirlər. Sağlamlıq mövzusuna məntiqlə yanaşan dolçalar sağlamlıqlarının qayğısına qalmağa çalışırlar. Bəli, dolçalar bu mövzuda çox titizdirlər. Sağlamlıqlarının çalışırlar ki, özlərinə yaxşı baxsınlar, sağlam olsunlar. Bilmirəm, bu kişi və qadın dolçalarda dəyişir. Amma dolça bürclərinin bir xüsusiyyəti var ki, onlar da daha çox belə deyərdim, eşq insanıdırlar. Eşq qapını döydüsə, hər şey unudurlar, özlərini də unudurlar, həyatlarını da unudurlar. Amma sonrasında da azadlıqlarına çox düşkün olduqları üçün biraz evlilikdə də problemlər yaşayırlar. Belə, davam edək. Gəldik, çatdıq balıqlar bürcünə. Görək, balıqlar bürcünə nə gəlir? Balıq bürcü altında doğulanlar daha çox sinir sistemi problemləri yaşayırlar. Balıq bürcü altında doğulanların limfa vəzləri də zəif olur. Balıq bürcü xəstə olan zaman inamını itirən və həyəcanlı birinə çevrilir. Bəzən bağırsaq və həzm problemləri də yaşayırlar. Və qeyd eləmək istəyirəm ki, balıq bürclərindən olan bu məlumat məncə doğrudur. Çünki çox həssas olduğumuz üçün hər şeyi ürəyimizə salırıq. Bütün, yəni, xırda bir nüansa belə ağlaya biləcək dərəcədə həssas biri olaraq sinir sistemi problemləri həqiqətən yaşayıram, bununla mübarizə aparıram. Bu həzm sistemindəki problemlər də yenə də balıq bürcləri də xərçəng bürcləriylə eyni qrupda olduğu üçün, başqalarının xətrinə dəyməmək üçün, onları incitməmək üçün, çox zaman sözlərini demədikləri üçün bu deyilməyən sözlər onlarda həzm problemləri şəklində özünü göstərir. Bilmirəm, nə dərəcədə sizə uyğun gəldi. Burada hər kəs təsdiqlədi ki, çox doğrudur. Sizə əgər uyğun gəldisə, o zaman yaza bilərsiniz bizə bu cür serialın davamını gəlməyini istəyirsinizsə.
Və əlbəttə ki, bizim yenə növbəti bir sujetimiz var. Yox, güclərlə əlaqəli deyil, su ilə əlaqəlidir. Görək, su ilə bağlı nə maraqlı məlumatlar öyrənə bilərik? İzləyirik. Həddindən artıq su istehlak etmək ciddi xəstəliklər yaradır. Bu barədə hindistanlı dietoloq Nupur Krishna xəbərdarlıq edib. Nupur Krishnanın sözlərinə görə insan böyrəkləri saatda 1 litrdən çox olmayan maye xaric etmək iqtidarındadır. Bir anda çox su içsəz, bədənin elektrolit balansı pozulacaq. Bu səbəbdən ciddi xəstəliklərin inkişaf riski artacaq və kalsium, natrium və kalium səviyyəsində fəsadlar yaranacaq. Həddindən artıq su qəbulu kəllə daxili təzyiqi də artırır. Bu ürək bulanma, qusma, titrəmə və yorğunluğun artmasına kömək eləyir. Həddindən artıq yüksək nisbətlər halında iş ölümlə də nəticələnə bilər. Dietoloq orqanizmin ehtiyaclarının asılı olaraq sudan istifadə etməyə məsləhət görüb. Oturaq həyat tərzi ilə gündə 2,5 litrdən çox maye qəbul etməməlisiniz. Su istehlakının dərəcəsi insan bədən çəkisi və cinsindən asılıdır. Qadınlar kişilərdən daha az su içməlidirlər. Çəkli insanlar arıq insanlardan daha çox mayeyə ehtiyac duyurlar deyə mütəxəssis qeyd edib. Bəli, su ilə bağlı da maraqlı məlumatlar idi. Nizami Gəncəvi demiş, bir inci saflığı varsa da suda artıq içiləndə dərd verir o da. Bəli, suyu belə miqdarında qızıl qayda ilə içmək lazımdır. Bəzən su çox içmək lazımdır deyə bunu abardan insanlar da var. Ətrafımda da görmüşəm. Mənim anam tez-tez bunu deyir ki, insan istədiyi qədər istəyirsə, bədən lazımdırsa o suyu istəyir və içir. Zorla su içmək də biraz doğru deyil. Amma mən burada biraz da anamın fikrinə qatılmıram. Çünki biz vərdişi itirmişik. Mən düşünürəm ki, su içmə vərdişini itirdiyimiz üçün bəzən unuduruq su içməyi. Mən su içməyi xatırlayanda baxıram ki, ciyərim yanır sudan, amma heç ağlıma gəlmir su içmək. Yəni, ona görə bir müddət vərdiş yaranına qədər insan özünü məcbur eləməlidir su içməyə, amma sonrasında isə o, bax, sənan kimi su içəcək, sənan bayaqdan su içirsən, alqışlayıram səni. Amma yayın günündə, yay günlərində su əlbəttə ki, çox içirik. Əsas qış vaxtıdır. Qış vaxtı suyu biraz azaldırıq. Ona görə də nəinki bu, yəni mən sulu yemək yeyirəm, maye qəbul elədim. Bax, həkimlərimiz də bunu tez-tez qeyd edirlər. Və yaxud da qazlı içkilər, meyvə suları, bunlar su sayılmır. Ayrıca təbii, heç bir qatqısız aidi sudan söhbət gedir ki, bunu içmək vacibdir. Və indi isə növbəti sujetimiz gələcək. Yenə bizim əməkdaşımız Fərid bir-birinə maraqlı və kreativ sujetlər hazırlamağa davam edir. Onlardan da biri qabuyan şampunla bağlıdır. Maraqlıdır. Hər gün istifadə elədiyimiz bu qabuyan şampunlarla bağlı nə məlumatlar ola bilər? İzləyək. Ev təmizliyində istifadə olunan yuyucu vasitələr qabları nə qədər təmiz yusa da, orqanizmə də bir o qədər zərər verir. Belə ki, qablardan getməyən yuyucu vasitələr orqanizmdə müxtəlif xəstəliklərə, xərçəngə və bağırsaq xərçənginə səbəb ola bilər. Şampunlarla biz qabları yuduğumuz zaman, hər nə qədər əmin olsaq ki, biz bunu təmiz yumuşuq və s. Bəzən evdə xanımlar həmin qabları ilıq sularla və yaxud da soyuq sularla yumağa çalışırlar, amma qablar bir müddətdən sonra işlənirsə, qabların səthində cızıqlar əmələ gəlir. Biz bunu gözlə görə bilmirik, xırda cızıqlardır bunlar. Və xüsusilə soyuq suyla, ilıq suyla, həmin o şampunlu məhlullarla biz qabları yuduğumuz zaman, çox təəssüf ki, bir müddətdən sonra şampunları onların tərkibindən çıxarda bilmirik nəyə görə. O qablar həmin şampunlarla yuduqdan sonra 90 dərəcəli, 80 dərəcəli sulara qədər isidilməlidir ki, durulanması həmin şampunları və yaxud da bakteriyal mühidi oradan azaldıb xaric edə bilək. Çox təəssüf ki, biz bunları azalda bilmədiyimizə görə də xüsusilə allergik reaksiyası daha həssas olan insanlarda bir müddətdən sonra bu tipli yumalarda və yaxud da bu şampunlardan allergiyalara qədər, zəhərlənmələri qədər gətirib çıxarda bilir. Gündəlik həyatda hər gün orqanizmə zərərli təsir göstərən təmizlik və yuyucu vasitələrdən istifadə edirik. Tərkibinə daxil olan kimyəvi maddələr təkcə dəriyə deyil, ümumilikdə insan sağlamlığına da zərərli təsir göstərir. Belə ki, bir il ərzində insan orqanizmə 0,5 litrə yaxın yuyucu vasitə daxil ola bilir. Qabların üzərində yuyucu vasitələrin qalma səbəbləri bir neçə olur. Bunlardan qab yuyan maşın üçün nəzərdə tutulmayan ucuz bir yuyucu vasitədən istifadə, hər tərəfli yuyulma olmadıqda, səhv yuyulma proqramı seçildikdə, müddət çox və yaxud da temperatur aşağı olduqda bu hallar baş verir. Qab yuyan maşında təhlükə olur. Onun əsas çatmamazlığı odur ki, tez-tez qabların səthində yuyucu vasitələrin qalıqları qalır.
tamamilə təmiz yuyula bilmir. Bu baxımdan hər yemək zamanı belə məişət cihazlarından istifadə edən ailə üzvləri bu kimyanın hissəciklərini minimal, lakin hələ də təhlükəli miqdarda qəbul etməyə məcbur qalır. Qeyd edək ki, qab şampunlarının qablardan yuyulduqdan sonra təmizlənməsi şübhəli məsələdir. Mütəxəssislər isə bildirir ki, qablar yuyulduqdan sonra mütləq qaynadılmalıdır. Belə ki, qablarda qalan şampunlar daha çox immun sistemi zəif olan insanlara tez təsir edir. Odur ki, yuyulan qabları mütləq qaynatmaq lazımdır. Fərid Yusifov, Zaur Əliyev, STV Xəbər. Bəli, gördüyünüz kimi Səhiyyə Televiziyası olaraq yenə də sizi maarifləndirməyə davam edərək qab şampunları ilə bağlı maraqlı məlumatları çatdırdıq. Mənə ayrılan vaxt burada sana çatır. Bəli, bugün gedirəm ki, Ramin demiş, sabah yenidən burada olum. Ümid edirəm ki, bugünkü bu 2 saatlik verilişimiz xoşunuza gəldi. Əgər xoşunuza gəldisə, sabah da izləməyi unutmayın. Sizinlə mən idim Ulduz Bayram. Görüşmək ümidi ilə. Hələlik.